teşekkürler. Ne güzel sabahlısınız. Çok teşekkür ederim. Var olasınız. Hoş gelmişsiniz. Sefer getirmişsiniz. Bizim azizlerimiz. Çok teşekkür ederim. Var olasın. Ramazanınız mübarek olsun. Ramazanınız mübarek olsun. Oruçta vətəndaşlarımıza bildirir ki, buradan demək istəyirəm ki, Allah orucunuzu qəbul eləsin. Allah niyyətlərinizi qəbul eləsin. Və çox xahiş edirəm, biz oruç tutub niyyət eləyəndə tək özümüzü fikirləşməyək. Xalqımız üçün də dualar eləyək, millətimiz üçün dua eləyək. Allah millətimizi, xalqımızı qorusun. Təbii fəlakətlərdən qorusun. Ondan sonra paxıl insanların şəhərindən qorusun. Millətimizi, bəli. Allah əskərlərimizə yar olsun, Allah onların üstündə olsun. Şəhid analarımıza Allah can sağlığı versin, ömürləri uzun olsun. Atalarına da həmçinin. Şəhid analarının həmişə biz adını çəkirik, buradan salamlar göndəririk. Şəhid atalarını heç belə yada salmırıq. Ana və ata, axı onlar bərabər böyüdüblər bu evlətə. Ona görə də bugün şəhid atalarını da salamlayırıq. Xüsusi salamlarımızı göndəririk. Şəhid bacı və qardaşlarını salamlayırıq. Allah sizə can sağlığı versin, ömrünüz uzun olsun ki, bizim vətənimiz üçün ailənizdə belə igid qəhrəman oğullar böyütmüsünüz və belə igid qəhrəman oğulların sayı çox olsun. Çoxdur və bundan da çox olsun inşallah. Var olasınız. Salamlayırıq sizi. Təşəkkürlər. Salamlayıram, sabahınız, gününüz xeyirli olsun, canınız sağlam olsun. Gözəl, müqəddəs günləri yaşayırıq. Allah tutduğunuz orucları, qıldığınız namazları, etdiyiniz duaları qəbul etsin. İnşallah ki, artıq günümüz, illərimiz daha gözəl gəlir. Təbii ki, bizim şəhidlərimizin sayəsində, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin sayəsində Allah onlara səbir versin, can sağlığı versin. Və gözəl günlər bizi gözləyir, çünki Azərbaycan xalqı bütün millətlərdən, bütün dövlətlərdən insani xüsusiyyətlərinə görə seçilən bir xalqdır. Allah Azərbaycan xalqını qorusun, gününüz hər zaman xeyirli olsun və xeyirli xəbərlər eşidək. Amin. Təşəkkürlər, var olasınız, çox sağ olun və biz istilik iştirakçıları dəvət eləyək. Müzəffər bəy, xoş gəlib, səfa gətirmişsiniz. Gəlin, gəlin, əyləşin. Necəsiniz? Salam, sabahınız xeyir. Və çox təşəkkürlər, var olasınız. Demək, bir yeni iştirakçı gəlib evlənmək istəyir, məni evləndirin. Gəlin, zəhmət olmasa, tanış olaq sizlə. Haradan gəlmişsiniz? Xoş gəlmişsiniz. Əsənə sahibisiniz. Dostlar, bu arada bizim dəyərli ekspertləri salamlayırıq. Gördüyünüz kimi yenə də güclü həkimlərlə, ekspertlərlə bugün verilişimizi idarə edəcək. Zülfiyyə xanımı salamlayırıq. Xoş gəlib, səfa gətirmişsiniz. Bizim Ülviyyə xanımı salamlayırıq. Cərula məlum, xoş gəlmişsiniz. Günlər xanım, xoş gəlmişsiniz. Orxan bəy, xoş gəldiniz. Mətənət xanım, xoş gəlmişsiniz. Nəcibə xanım, xoş gəlmişsiniz. Uzun-uzaq titullarınızı falan saymıyorum. Vaxtımız getməsin, maşallah, hamımızındakı titulları oxusaq, bir veriliş çatmaz. Əsgər bəy, götürür mikrofonu və tanış olaq. Bütün siz salamlayıram, Müsir bəy sizə salamlayıram, qonaqlar da salamlayıram. Təşəkkürlər, evli olmuşsunuz. Ayaq üstə qədər, əhləşin, ayaq üstə qalmıyor. Evli olmuşsunuz siz, mikrofon bu tərəf, işləyir, işləyir. Narato, baxın, işığına baxın, yanır. Yəni, olmuşam. Nə sənə sahibisiniz? Mən sağladım. Harada qalırsınız? Noxanda qardaşımın yanında qalırsam. Noxanda qardaşımın yanında qalırsam. Niyə qardaşın yanında? Yəni, qardaşım xəstədir, yəni. Və xəstəsi? Yəni ki, böyrəyinlə xəstədir. O, evlidir? Bəli, uşaqdır, dörd baş ailəsi var. Hə, sən işləyib onlara baxırsan? Yəni, baxır, yəni, köməli edirəm bizə belə. Hə, indi sən evlənədə gəlini ora gətirəcəsən? Yox, mən fərq eləmiyəm, Fərqləri yox, bunun çox böyük fərqi var. Yəni, onu biz başdan bilməliyik. Hə, özün evin yoxdur. Yox, mən olub əvvəl... Ata mülkü olub, ümumiyyətlə sizə? Olub, yəni, satılıb, atam xəstə olduğuna gələr. Qardaşınıza gələsən. Yəni ki, malicə olunmadı, tapınmadı, rəhmət etdi. Atam yox, anam yox. Çoxlu sayda vətəndaşlar yazırlar ki, evi olmayan bəyləri qəbul eləməyin. Amma mən bundan razılaşmıram. Əgər insanın əlin peşəsi varsa, sənəti varsa,
o kirada da kalacaklar, yavaş yavaş pul yığıb özlerini ev alacaklar inşallah. Ama vay o gündən ki, bəyin nə ev olsun, nə də sənət olsun, nə də peşəsi olsun, nə də iş olsun. Nə də işləmək həvəsi olsun. Nə də həvəsi olsun. Amma belə bəyləri qəbul eləmək, bəli razıyam ki, düzgün deyil. Amma bir məqam da vardı. Əgər yaş haradasa 30-dan, 35-dən aşağıdırsa, bəli, onun evi olmaya bilər. Amma 35-dən yuxarı olan bəylər, yəni 40 deyək də, bu yaşdan yuxarı olan bəylərin, əgər evləri yoxdursa, bugünə qədər özlərinə gün ağlaya bilməyiblərsə, valla 40-ından sonra da heç nə edə bilməyəcəklər. Yedişməyinə verə bilər, özünü dolandırır. Bəli, cavanlar üçün başa düşürəm. Cavanlar özlərini ev qura bilməz. Ancaq kompot içirsən, bilmirəm. Yox, vaxşı ümumiyyətsə, sən içən öyrədən. Ümumiyyətlə, içki içmirsən. Yox, mən deyirəm, yalnız içdiyin kompotu da sudur, onu deyirəm. Siz ailəli olmuşsunuz öncədə? Bəli, ayrılmışsınız. Ayrılmışsınız, niyə görə ayrılmışsınız? Müəyyən səbəbə, sözümüz səhv. Yox, səbəb, bilsin nəsə, sözümüz səhv. Evladınız var mı? Səbəbi demək istəmir. Evladınız var? Bəli, bəli. Haradadır bəy evladınız? Öz atasının evindədir. Yox, albet verirsiniz. Xeyr, xeyr. Niyə? Saksın olmayan olsun ki o... Yox, gəlin belə, qoy uşaqların hüquqları barəsində bir az danışım sonra. İstər rəsmi nikaha daxil olan uşaqlar, istər rəsmi nikahdan kənar dünyaya gələn uşaqlar hər biri bərabər hüquqludurlar. İstər vərəsəlik barədə, istərsə aliment barədə. O uşaqların alimenti də verilməlidir. O uşaqların sabah ata-ana rəhmətə gedərsə, o evdən, hətta qeyri-qanuni uşaq olsa da o evdən o uşaqlara pay düşür. Yəni, bərabər hüquqludurlar. İstər rəsmi olsun, istər qeyri-rəsmi olsun. Əvvəl elə bir şey, sənətim olmamışdır. Təzə sənət pasport götürməmişdir. Ona görə evliliyində, məsələn, pasportum olmamışdır. Ona görə bir zaqsı olur. Yaxşı, sənət olmadı. Bəs atalıq hissi olub, əsas odur. Bəli, vermiş. Atalıq hissiniz yaranıb, atalıq məsuliyyəti hissi. Amma o evlatla görüşürüz. Bəli, bəli, görüşürüz. Ona bir maddi kömək eləyə bilirsiniz. Evet, baxırdı, mesela sizin o bizim adım, mesela yer belirəm, eləyirəm, mesela yer belirəm, usta yanında işləyirəm. Yani günün mesela 30 maaşlar çıxır da belirəm. Stabil ama kazancı yoxdur. Yox, hayır. Ha, biri bizə belirlətmədi yer, o da savaş qalırsa. Yox, usta yanında işləyirəm. Mən harada da olsam, apur qadanım, yani ki, heç o ailəmi körüq çəkimə qoymamışım indiyənə kimi. Ev məsələ yox, sən neçə yaşın var dedin? 44. İndən sonrasınız nə? Bəlkə də Allah möcüzələr yaradır. Nə qədər qazana ki, bu adam həm özün dolandıra, həm kirəsin verə, həm də ki, ev ala. Bu, absurd. Kirək, amma problemdir. Qeydiyyatın filan sənədin var. Qeydiyyatın haradır sənin? Mən də Sumqayıtdır. Sumqayıtda niyə? Sumqayıtda anad olmuşam. Hara qeydiyyatda sən oradan? Mən Sumqayıtda 13-də. Hə? Sumqayıtda 13-də mükürəndə. Kimi deyib nə? Öz evimiz olub, bəl, oranı satmışıq. Axı, oranı satmışsınız? Satmışsa, indi orada yoxsuz, axı, necə orada qeydiyyat? Yəni, Nuxana qalır da, qardaşım ilə indi. Qalmaq başqadır, deyirəm, qeydiyyat. Yəni, Nuxana bağımız olub da, bizim bağımız var orada. Qeydiyyatdan söhbət gedirik, olmaqdan yox. Qardaşınızın üstündə qeydiyyat. Şəxsə bəsənin yanındadır. Bəli, bəli. Baxın, orada yazın oranı. Təzədirsə, onu da çatın. Hə, orada yazın. Şəxsə vəzqəsi yazılıb, təzədir, yoxsa ki? Təzədir, şey yazılıb. Onda yazılıb. Təzədə yazılıb burada. Onlar pin kodla. Qardaşın öz evidir də və orada qeydiyyatdadır. Bəli, bəli. Ya ailə ilə barışmaq istəmirsiniz, imkan yoxdur, yəni övladınız var. Yox, qətli yox. Yox, yox. Mənə səbəbə görəyək. Ailə qurub, xanım. Xeyr. Uşaq neçə yaşı var? Bağışını izləsən, biri ərə gedib eləyib. Biri ərə gedib. Ərə gedib, ailə qurub artıq. Nəvəniz də var deməli. Baba olmamsa ailə? Yox, xeyr, xeyr. Hə, inşallah olar. Ne edək, qəbul eləyək, bu kişinin işini biləsin daha tamamdır da. Biz natamam işdi, bəli, amma ne edək? İşdə bir sən deyəcəm, bir gün var, sabah yoxdur, baba elə. Yox, qədə fəhlələr var. Gələdim, mən heç vaxt, indiyənə kimi bu yaşım satmaq, heç vaxt qoymaqım, ailəm körlük səksin. Elgiz, bir şey var da, biz onsuz da hər şeyi açıqlayırıq, hər şeyi çırpaqlığına qədər deyirik. Artıq bundan sonra bunu bu vəziyyətdə kim qəbul eləyib gələcəksə, bəlkə qəbul eləyən olacaq, ona yəni qarışa bilməli yaxı. Yəni qəbul elə gələn, bəlkə bu halı ilə qəbul eləyənlər olacaq. Fikir bildirmək istəyirdiniz, nə deyirdiniz? Əvvəla, ilk öncə hörmətli ekspertləri, tamaşı yoldaşlarımız, başta siz olmasınlar, salamlayıram. Yox, ümumiyyətlə belə bir yoldaş kimi deyirəm, əgər bu evlənirsə, evi yoxsa, ailəni harada saxlayırsınız? Yox, bayaq dedim ki, yəni, kirayət bu qarama təfər gələmiyəm. Mümkün deyil, mən 1200 manat pul alıram, özünün evimdə var, hər şey. Bir təfər, başa üstünə. Qeyri-mümkün, başa üstünə. Sən istəyən ki, aparırsan, qardaşın gələr, o da mümkün deyil. Kirayə də 250-dən, 300-dən aşağısı yoxdur.
Sen yemeğe veresin, ona veresin. Senin işin bir gün olacak, bir gün olmayacak. Stabilin olsa bir 900 mat, 1000 mat. Bu başka söylüyor. Ergiz Bey, ben diğer torpağımız var da. Kurmak lazımdı ama vallahi gerek bir torpağı madde içerisinde. Madde bazen olmalı. 1000 mat, 2000, 3000 neyse olmalıydı ki sen. La hanımla tanış olmuşsun. Dese gel gidip bir yerde eğleşebilir, restoran. Sen de üstüne bir 50 mat, 100 mat olmalı. La benim olsun. Başlıyorsan ya yok. Yoksa gelip gözün yumuş gel bırakayım ben evlenmek istiyorum. İndi var mı bir 50 mat? Yoktu. Mesela valla buna öyle bir adam sahip çıksın ki bu kadının işi de olsun, evi de olsun. Böyle adam valla bizde yoktu asker. Valla yalan diyelim. Belki ben sen... iradeli bir adamdı. Ötesine gelince bürcünü maralanamadı. Bürcünü. Hansı bürç iradelidir? Mikrofonunuz yoktu diye sen sizin. Mikrofonunuz var. Bir. Aha. Buyurun derler. Asaydın. Neçesi? Çıkacak. Bu evi de alacak, her şeyi de alacak. Buna kömek lazımdı. Yani bu 79... Evi hardan alacak benim? Yani o iradelidir, işleyebilir. 45 yaşı var bunun. Yok, onu... Elinde senet yoktu. Yakın 45 yıl bürüdü işlemi, yeminle bir işleyelim. Kömeği olan olacak da özü de bacarı. Belki gelene... Yani belki ekimler bitmiş. Aynı Cerullah Məlim, bir kişiye kadın niye sahip çıkmalı? Yok, öyle yok. Ben çok maraqlıdır. Yani bunların əqideleri... Kadın da ev alsın. Bunların xasiyyətleri bir-biri tamamlasa... Güzel mühansızdı onu dedi. Çok güzel dedi ki... Bir kişiye kadın niye sahip çıkmalıdır ki? Yani evi olmayana söyleyecek. Kadınlara da kişiler sahip çıkırdı. O ne demekti ki? Yok, başa düşemiyorum. Onun evi yoktu Səgər. Yakin eve göre gelir ki benim. Yani o yok, gelir zulüm çekmeye. Kadın alnına yazılı bakın, ben zulüm çekmeye gelirim. Aç kalmam, harada yazılı. Kadın elbette ki özünün xasiyyətinə uygun kadın. Yani derim ki, her şey xasiyyət həll eləyir. Bəli. Aydan arı sudan durur. Ya o kadar imkanlı adamlar var ki, onların xasiyyəti tutmur. İmkanlı adam neyir olur? İmkanlılar bizi takmır. Ondan böyle yüz faiz emin olur. İmkanlı neyir olur? Deyin lazım ki olur. Ya real danışaq da. Tutak ki imkanlı olan bir kadındır. Pulu var, her şey var. Deyin ki, elə gəl olur. Deyirəm ki, iradəli adamdır da bu adam bilər. Əgər bu ayı, ili iradədən xəbər verir. Cərlan bəlim, onun yaşı nədər alır? Bu yaşa qədər niyə xəbər verir? 45 yaş olsa, 32-33 yaş olsa deyəri ki, ola bilər. Öndükü cavanların çoxu 35 yaşında evlənirlər, valla bu hələ gec deyil. Biz etiraz eləmirik, Cərlan bəlim. Şəxsən mən də etiraz eləmirəm. Əsgər otursun bizim verilişimizdə. Mən demirəm ki, siz deyin ki, bəlkə kimsə sən gələcək, bəlkə kimsə bəyənəcək, bəlkə kimsə çıxacaq, mənim onun sözümüz yoxdur. Amma bir reallıq da var, orada bir reallıq var. Ancaq, ev olan xanım, hə, mən bir ekspert kimi deyirəm ki, eşidir mənim efirdəkilər, efirdən də başqa televizor önündə oturanlar. Oğlaq bürcü, buğaq qız bürcündə olan, bəxti daşa dəyən yaxınlaşdın, onlar birləşib ev də alacaqlar, hər şey də olacaq, mehriban da yaşayacaqlar. O qədər bir dəqiqə... Hə, qızla birləşir. Demək ki, xanımın sənəti olsun da, gəlir yeri olsun. Yəni, gəlir yeri yox, öz işləyəcək. Mən inanıram 75 yeri olan xanımlar indi əvvəlki vaxt deyil. Onlar gəliri olan bəylə evlənməyə üstünlüyü verirlər. Sözü bir zindana vursalar, bunlar mehriban... Bu, ola bilsin ki, ayrıldığı adamın uğursuz nikahda bu belənçi qalıbdır. Bu dəqiqə qız ərə gedibdir. O ad günü nə vaxt idi sənin həyat yoldaşının? Ad günü bilirdin? İyunun neçəsi? İyun ayında əkizlər bürcü ilə, oğlaq bürcü cəmiyyətdə hamısı ayrılıblar. 75%-i ayrılmayan da zülümlə yaşayırlar. Bax, biri bu. Mənim elmimə, mən məşğul olduğum elmə haçan inanacaqlar, mən başım çıxmır. Ekspertlər də dondurmuşam, 10-cu verilişdir. Mən deyirəm ki, o adam at ili, oğlaq bürcü. Bir dənə ağınlı xanım gəlsin... Ekspertlər nəfər dondurmuşsunuz, ayıb Cərula müəllim. Yo, deyirsəm ki, bəzən deyirsiniz ki... Onu beləməmişəm. Yo, siz qoçmursunuz, sizin adınızı da təbrik eləm, siz eynə qidəli adamlarım. Yəni, bugünlərim elə bir ailə olmasın ki, xasiyyət uyğunsuzluğuna düçar olub, bax, belə çıxalıblar ortada. Bu adam yaxşı adam olub, sadəcə həyat yoldaşı ilə anlamayıb. Hava ünsürlüyü ilə... Sizin yoldaşınız işləyirdi? Torpaq ünsürlülər bir-birini tamamlamır. Onda sizə bir işləyib pul qazanan bir xanım lazımdır ki, ev olmasa da heç olmasa. Bir yerdə işləyib, nəysə də Cərula müəllim. Ay xanım, Cərula müəllim deyir ki, özünə xasiyyətinə uyğun, özü kimi oğlaq, buğa, qız bürcü, o qədər bu da yanan adamlar var, efirə gələ bilmirlər. Zəng vursunlar, mehriban... Keşmişdə ailə qurandayız. Keşmişdə heç bir yerim yox idi. Keşmişdə ailəyəm siz... Ay Cərula müəllim, astronomiya elmi keçmişdə olmuyor, siz nə danışırsınız? Astronomiya başqa da, astrologiya başqa, mən insan psixologiyasına danışırım. Eyni şeylərdə ulduzların görüşmə, bunlar
Bəli, o dövrdə də problemi yaşanıbdır, ər-arvad problemi. İndi də var, gələcəkdə də. İndi qadınlara hüquqlar çox verilibdir deyə kişilərlə hesablaşmır. Bir dənə uşaq götürür, ayrılır. Yəni tənbəlliyə meyillik çoxdur. Mən öz əzizlərimdən də götürürəm. Ancaq analarımız da, bacılarımız da. Mən yenə deyirəm ki, ayın 6-sında proqramımı icazə versəz oxuyacağam bütün xalqa. Burada 72 uğurlu nikah var. O nikaha girsinlər. Girməyən də öz aralarında müqavilə bağlasın ki, 3 gündən biz barışacağıq. Yox, barışmırsa heç Daneş uşaq dünyaya gətirməsin. Onda Zülfiyə xanım, nikah bağlananda xahiş edilən bir hüquqşünas kimi, siz öncə ailə quranların bürcünü soruşun. Xahiş edirəm. Mən onların nikahı salmıram. Mən boşanma işlərindən məşğulam. Siz mənim kömək edin mənə. Ona görə ki, mənim dediklərimdə həqiqət 100%-dür. Mən uzun illərdir bunun tədqiqə... Mən sadəcə bura gəlməyə hansısa bir... Gəlməyə də bilərdim, minnət qoymuram. Ancaq bu günlərim anal, bax, hamısı bax belə... Aycan Rahman, Aycanla məlim, gəlin, gəlməyəndə biz özünü narahat hiss edirəm. Yoldaşınızla bürcüləriniz uyğun gəlir. O sualı verəndə evdə dava düşür. Mənim evdə xanım baxıb dəqiqə, bax, qızı gildədi. Mənim intuisiya ilə evlənmişəm, 75% xoşbəxtəm, 25% boşluğu doldura bilmirəm. Nə o, nə mən. Niyə? Ona görə ki, mən 100%-dik, mən belə ki xanımla nikaha girməliydim, qoç bürcüyüm. Başına dönüm, bir yaxşı çıxar. Məhəbbətin gücündən öldürərdiniz. Neysə, qalsın, ancaq mən əlavə edəcəm. Qoç nəva bilmədiniz, bəs... Baxdım, mən bilmirdim axı bürcləri. Mən 81-ci ildə əvvəm bilirdim. Məni bugün... Bax, efirdə nə qədər qoç şir oxatan varsa, mənə dəstəkləyir. Bu dəqiqə deyib, Cərlo müəllim düz deyir. Nəyə görə ki, bir də alternativ hava ünsürlülər, bax, bu xanım tərəzi bürcüdür, yoldaşım da tərəzidir. Bax, bu ilə mənim söhbətim necə qəşən yalınır. Bu, oksigen verir, hərdən bir xoşu gəlmək kimi oksigeni bağlayır. Evdə arvat da belə başlamışıq almağa. Ona görə də bürc əsasında evlənmək vacibdir. Siz dolça bürcüsünüz, deyəsən həyat yoldaşınız da Venera planeti, Danuluzdur, buğa bürcüdür. Siz də yola verirsiniz. Hamısını da evdə tərbilirik. Ay Allah, pardon bilirsiniz. Neyə gizləyir, bula mən demişəm, onu filmə Əgiz məlim, bəlkə yaxın olmadır. Bu günlərin bir dənə müraciətim var. Bugün gəlmişəm, ayın 6-sında da gələcəm də təqayüdə çıxıram. Bir dənə bizim sevimli xalq artistimizin 4 kanalda müraciətinə deyil. Aydın, ad çəkməyin, bəlkə məhdəli ad çəkməyin. Aydın, biz danışacaq, mən onları danışacaq. Razı olsa çağıracaq. Oldu. Mən sizə söz verirəm. İndi bu əsgər, nə bilim, Allah, nə deyim mən? Ev, belə yox. Allah xeyr yerdən qismət eləsin. Buna bir adam lazım. Sənə necə bir dənə evlənmək istəyirsən? Evi olsun. Yox, evi olmaz, fərq eləm. Yəni ki, genə demə, işçən adamam. Genə demə. Bu adamın ev fikri yoxdur, yəni kiməsə ev olsun deyə. Yox, məsələn, evdə heç bir isim çıxadmır. Hansı qardaş, məsələn, öz qardaşını artıq söylə. O qədər var. Yəni, bizim nəfəsə elə deyil. Yəni, müsaadə edir, sizdən razıyam. İkincisi evli qadın olsun deyə. O elə bir fikirdə deyil. Bir elə deyil, yəni, bizə canı bölgəsində deyil. Neçə otaqdır eviniz? 4 otaqdır. 4 otaqdır. Qala bilərlər də bir yerdə. Qardaşın etiraz eləməz sənin orada qalmağa? Xeyr. Həfəs salam da. Olsun da, qardaşın da qalsın onda. Mehriban ailə kimi yaşaya bilərsən. O qədər ailələr var, iki qardaş bir yerdə yaşayır. Kadir danışmaq istəyir. Kadir. Alır, mikrofon ver ona. Aha. Öncelikle hepiniz hoş geldiniz. Şimdi şunu söylemek istiyorum. Kadın ve erkek her zaman eşittir. Uzağa gitmeyelim. 3 yıl önce İzmir'de de büyük bir deprem yaşadık. Zelzele, sizin tabirinizle. Yakın zamanda 6 Şubat'ta gene bir deprem yaşadık Türkiye'de. İnsanların evleri gitti, maaşları gitti. Zor durumda kaldılar. İlla neden ev diye soruyorsunuz? Kadın da çalışmalı, erkek de çalışmalı. Evi olsa da insanların bugün var, yarın yok, bilemezsiniz. Çünkü insanın en güzel bilemezsiniz. Yeri onun evidir, en rahat senin. Olduğu yer onun evidir. Siz de gelin gelin eve gelmeyin. Aynı zamanda şunu söyleyeyim. Türkiye'de biz de, insan insanların... evde rahat olduğu kimi harda rahat. Şimdi mesele ondadır ki, özellikle Türkiye'de ben size deyim de ben yaşamışam. Orada hayatta evliliğe hazır olmayan ben evlenmez. Düzdür. Əhalinin böyük əksəriyyəti orada kirədə qalır. Çox böyük, deyim istəyirək ki, 70%-ı. Məsələn, bizimki qədər hər kəsin evi var, belə bir şey yoxdur onlarda. Ama evdə necədir? 150 bin manatdan başlayır sizin pulunuz ilə. Ən kötü yərdə. İzmirdə necədir ki? İzmir'de 50 bin manat. 150 binden deyil bak. Gör bizden acır bak. 150 bin bir şey söyleyebilir miyim? Bizde de evlendi. Türkiye'de son 2 yılda inşaat malzemenin fiyatları %300 zamlandı.
Çok kalkıp da bu zelzelden şu dolanır. An İzmir'de bir ev almak isterseniz en kötü yerde 1+1 evi internetten bakabilirsiniz. Evet. Emlak o zaman ucuz uydu. 200 bin manattan başlıyor 1+1 evi. Bir otaklı ev. Evet. Depreme göre de. Bir otaklı ev 200 bin. İnternetten açın bakın 1+1. Kıymetler çok yukarı. Zamanında insan... Artı... Zura Hanım, salam, sabahınız xeyir. Hər vaxtın xeyir. Xoş gəldiniz, səfa gətirdiniz. Buyurun, eşidirik sizi. Allah canınıza sağlıq versin, sağ olun. Çox sağ olun. Buyurun, Zura Hanım. Mən Müzəffər kişi ilə bağlı zəng eləmişdim. 64 yaşınız var? Hə. Aha, harada qalırsınız? Gəncədə. Nə sənət sahibisiniz? Nədir qadanalım? Sənətiniz nədir sizin, Zura Hanım? Heç evdar qadın. Evladlarınız var? Evdar, ev xanımıyım. Bilirəm, başa düşdüm. Deyirəm, evladlarınız var, balalarınız? Bir qızım var. Ha, köçürmüsünüz? Köçürüb, onun da işdən uşağı var. Burada yanımda Gəncədə məktəbə gedir. Siz baxırsınız. Siz baxırsınız nəvələr bizə? Kızımın işinle alakadar, özüm burada uşaqlar məktəb aparım, mən getiririm. Ha, indi niyə görə ərə getmək istəyirsiniz ki bu iki daşın arasında? Soruşma qayıb olmasın. Başınız qarşım demir. Ha? Mən nəsə elə... Kişi elə bir mana biraz... Necə? Tanış gəldi, elə bir... Nəsə demir, elə bir tanıyıram. Belə xoşuma gəldi. Suyu şirin gəldi də. Doğma gəlib sizə, ha. Rəhmətli ərbə oxşadırsanız yaqın kişini. Ola bilər, o da olur. Əri rəhmətə gedib xanım, yoxsa ayrılmışsınız? Gedib, rəhmətə gedib. Hə, gördünüz necə bildim. O, Müzəffər bəy ərinə oxşadır, rəhmətli ərinə bənzədir. Hə, daha indi nəvələr başınızda, başınızı qaşmaq vaxtınız yoxdur belə, ərə də getmək. Nəsə, gəlin də, gəlin. Müzəffər bəy, siz nə düşünürsünüz? Müzəffər bəy görməsə nə deyək, gəl xanım gəlsin də. Gəlsin, bu söz deyəmirəm, amma mən istəyirəm ki, övlad olmayan xanım. Övlad olmayan, bəli. Sizin dediyiniz yaşda kimin övladı yoxdur yani? Yox, niyə var ki, əlbəttə. Var. Yəni, ailə qurmuyor, yoxsa tamam, ümumiyyətlə, evladı olmuyor. Var da, o qədər evlad olmayan qadınlar var ki. Evlad olmayan xanım, bəli. Bizim efirə gəlirik, bax, xəstəliklə bağlı. O da o yaş istəmirlərdir, ya ayrılıb, ya da ki, evladı yoxdur. Bax, belə, çox gəlir bizim verilişimizə. Aydındır, təşəkkür edirik Zura xanım. Allah sizə kömək olsun, var olasınız. Və dostlar, əsgər, əyləşmiş sən qəbul edirik. Bəxtin açılar inşallah. Adam olar, evlənərsən sən də, niyə də yox, əyləş. Amma biraz çətin olacaq da sənə. Siz gəlin, Bakılı balası. Rasim bəy. Rasim bəyə artıq... belə də maraqlanan xanımlar var, istəyirlər ondan ailə qursunlar və bu çox yaxşıdır. Biz demək keçən verilişdə insanları inandırmağı bacarmışıq ki, Rasim bəy artıq əvvəlki Rasim deyil. Hə. Niyə də olmasın? Çox istəyərdik ki, Rasim kimi, bax, artıq bu insan sağalıb cəmiyyətə qayıdı və yaxud da bütün pis vərdişlərdən uzaqlaşıb. Belə bir insanlara dünən də çox hörmətli... Zülfiyyə xanım da dedi ki, biz belə insanlara dəstək olmalıyıq. Bəli, əlbəttə. Bəli, həqiqətən də mən alqışlayıram ki, bax, bu insan sağaldı, tam sağlam vəziyyətdə indi ailə qurmağı fikirləşir. Mən inanıram ki, onun artıq özgüvəni var və o özgüvənlə də ailə qurur. İndi biz sağaldı deyirik, yeni qoşulan tamaşaçılar bilmirlər ki, məsələ nə yerdir. Mən bir balaca sizə məlumat verim. Rasim bəy, demək, uzun müddət pis vərdişləri olub onun. Alüdəçi olubdu, o zəhrimarım və uzun müddət. Bu neçə il olub? Təxminən deyim də sizə də 82-ci ildən sonra. Vax, Hüseyin, evvəcəm. 82-ci ildə, 40 ildə. Neçə yaşınız var idi onda? Onda
10. sınıfı kurtarmıştım da. Yani öyle bir vaxtı yetkinlik dövrü olur. Yetkinlik dövrü. Məsələn, insanları cəlb edirlər də, özü də dünən dedi. Hansısa bir boşluğundan istifadə edirlər. Onu o vəziyyətə. Amma mən Rasim bəy haqqında dünən də dedim, bugün də deyirəm. Çox iradəli insandır ki, bu şeyin ötəsindən gəlmək hər adama, hər insana xarakterik deyil. Ondan ötürü güclü iradə olmalıdır. Və Rasim də o iradəni ortaya qoyub. Ona görə mən alqışlayıram. Çox təbrikkardır. Baxırsınız, görürsünüz, əyində başı necə təbrikkardır, əyində diqqət. Bax, belə ki, subaydı, elə bil evdə 2-3 xanım sizə qulluq eləyir. Siz bu geyimizi filan, corablarını, tərtəmiz, əyqamlar, özünüz eləyirsiniz hamısını? Bəli. Maşallah. Mənə dəstək olan insanlar da var, onların hər birinə təşəkkürüm, minnətdarlığım var. Bu təşəkkürüm, minnətdarlığım onlar üçün əbədidir, çox sağ olun. Eviniz var sizin, Rasim? Bəli. Haradadır? Nəqədidir. Özünüzə aiddir? Bəli, bəli. Maşınınız var? Maşını da var, bir sürürəm, onlar şirkətin adını çəkeyim. Yox, şirkətin deyirsiniz ki, dəxli var ki, şirkətdə işləyirsiniz maşınınızda. Deməli, yox, günü mən o maşına 20 manat pul ödəyirəm. Hə, günə 20 manat verirsiniz, icarəyə götürmüşsünüz. Bəli, bəli, deməli. Yəni, sağlam həyata. Axırda sizə qalacaq. Amma evi var da, yəni... 5 ildən. Var, hə. Bəli, bəli. Laf yaxşı, da bir bəy evlənmək üçün evi var, maşınla gündə qazanır. Qazancı var. Ondan sonra özü də çox belə yaxşı adamdır, pis adam deyil. Gəlin, bürcüzü də soruşaqlar, Cərlan Məlim ilə qarşıcaq. Əsas işlər, neçənci isən? 64. Əcdaha ilə hansı aydansan? Əqrəbəm. Əqrəb. Xanımları narahat etmə, ancaq əqrəb xərçəng balıq sənə müraciətlisin, keyflə yaşadı. O qədər bəxti daşa dəyən var ki, öz kəndinizdən, öz... Afrikətlə şəhərdə yaşayır kişi. Ya şəhərdə olsun da, əqrəb xərçəng balıq olmasa qız buğa oğlaq, başqa bürc müraciət etməsin. Dənə qaldır ki, xərçəng olsa üç oradan getdi, üçü yüzə yüzdür, üçü yüzə yüzdür. Elə şeylər mənə maraqlandırır. Maraqlandırır mı? Başım bəla çəkəcək mənə kimi. Kifdən danışır. Mənə kimi. Şəhərdə bir xasiyyətimə uyğun xanımla ne böyük? Sən əqrəbsən, sən sancmağı batarırsan. Sənə kimi sancmağı xanım lazımdır ki, tamamlayasan, səni tamamlayan əqrəb bürcüdür. Hələ mən əqrəb bürcündən, əqrəb bürcündən ayrılanın, boşananını görməmişəm. Olub ya, bir 12% indi xəstə ola bilər, nə bilim, nə, nə. Sən burada söhbət edirəm, dağdan ağır kişi deyirsən ki, mən bürcə inanmıram, nə bilim, nə. İnanmıyorum. Hər şeyin ölçüsü var. Niyə arvad almağın, evlənməyin ölçüsü yoxdur? Üstünə getməyin, ola bilsin ki, o barədə fikirləşməyib. Fikirləşsin də. Yox, üstünə getməyin. Valla, nə bizim dədələrimizdə, babalarımızdə, əvlərimizdə. Valideynlər kömək eləsin. Bu səsət bir elmdir. Valla, gör, biz özümüzün içinə evlənmişik. Yox, elm yox, astrologiya köhnədir. Amma bu bürclər məsələsi, bu təzəd axı, hə? Təzə deyil, Azərbaycan bizim yaradan əvvəl, şahlar zaten astrologiya var, o heç, Rəsət xanım keçmişdə şahlaqda olur. Elə həmin o, ulduz falı deyirlər, ulduz falı. Mən onu deyirəm, bürc, bürclərlə ələ getmə, ailə qurma məsələsi deyirəm. Hayır, biz bəh, 72... Ulduzların barışması ona deyiblər, bax, indi biz ona bürc deyirik. O vaxtı ulduzların barışması. Zülfiyyə xanım. Fankəsin ulduzu barışdı. İndi bu deyiblər də ulduzlar barışması, daha bürclər deyiblər ki. Onun o ulduzlar var idi, onun münəccimlər baxıb deyirdi ki, fankəsin ulduzuyla fankəsin. Başa düşürək, onlar ulduzlar, zöhrə ulduzu, hər bir ulduzun adı var idi, hətta bizim filmlərdə də təsbit olub. Mən evlənməyi deyirəm. Məhz bürclərə uyğun evlənmək, o qrafiki qurmaq, bu belə bir şey var idi. Kim olur yazıb, kim olur mənim? Bu Nəsrəddin Tusi elmidir, 13-cü əsrdə. Nəsrəddin Tusi bürclərlə evləni eləmiyir. Yəni, boş şey deyir, sivil ölkələrdə, Türkiyədə 50% Nəsrəddin Tusi. Türkiyədə 4 dənə kanal işləyir bu dəqiqə. Bürclər əsasında evlənmək. Aslan bürcü, yay bürcü evlənmək. İndi mən onun tarixini öyrənmək istəyirəm, bilmirəm də. Bilimi eyib deyil ki. Yox, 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 əstəxdir. Astrologiya elmində kifayət qədər mənim məlumatı var. Mən çox sevirəm astrologiyanı. Amma mən soruşuram sizdə bu bürclər, hansı ki xərçəkdir, nə bilim mən, qoçdur, bax bu bürclər, bu qrafik və bunlara uyğun evlilik. Bunu kim təsbit edir? Bunu müəllimi kimdir? Bunu Cərullah müəllim elədi. Ona görə ki, mən alimlərdən, akademiklərdən gözləyirdim ki, məndən qabağa düşüb bunu evlə bıraxsın. Onda sizə Nobel mükafatı. Mən 40 illik təcrübəm göstərir ki, 4 ünsür var. Öz ünsüründən yaşayan adam cənnətliydi. Kimlə yaşayır? Siz onda bunu kitab halında çap elətdiniz, mən müəllim. Bəs taylı tapmayanı günü havaylı keçər. Ona görə də mənim hələ kitab yarımçıram. Mən bilmirəm, sizlə burdakılarla mübarizə aparım. Sən yaxşı ki, imkan vermirsən mənə. Yəni, sağ ol, bir efirdə. Bəlkə bir-iki aydan məni qovdular burada.
Hadi yapamır Allah'ın emanet. Hadi anlamı verdi. Aynı altısında bu programı halkın karşısında okuyun. Ha inşallah. Ben arkasını ama yuvarlaklaştırıcı çok vaktimiz geçmezdi. Böyle konkretleştirdim. Ben de... Bizim çok teşekkür ederim size. Var olasınız. Onu evi özüm ayrıca araştırma yaparım. Ben çok meraklıydım ki bu bürcülerle bunun müellifi kimdir? Bence bunun müellifi bilinmir. Evvel deyirler ki Çin təqvimi vardı. Çin'de bu meseleler çok geniş şekilde yayılıb. Sonra dediler ki yok, bir Ərəb astroloğu, Ərəb astroloğunun adından bağlayırlar. Sonra dediler ki bu da keçerli olmadı. Bu adam çıktı İtalyanlı. Ay Allah, alimin adı yadımdan çıxdı. Dediler ki, bəs bunu o tərtib edeyim. Ama sen de ben gelmedim. Ama bəhrələnib. Ərəblərdən de bəhrələnib. Çin, o, Çin alimində yazılarından bəhrələnib. Bunu İtalyan dedi, alimi. Bunu cədvəl şəkildə salıbdır. İndi biz o cədvəli əldə edəyərik, baxarıq, görək. Ama bu cürlə cədvəl qalıb burada. Cərullah müəllim hazırlayıb da. Mən tarixini öyrənmək istəyirəm də. Birinci ilk dəfə bunu çəkdim. Tarixini ən yaxşı bilən Cərullah müəllim. Astrologiya başqa. Astrologiya ta qədimdən insanlar artıq, necə deyərlər, o özlərini tanıyan müddətdən yaranan bir elmdir. Hətta onlar günəşin hərəkəti ilə, ayın hərəkəti ilə, onlar təyin edirlər. Gün haçan, günün uzunluğu, ondan sonra günəş harada batır, harada özdəki elə dəqiqliyi ilə. Bax, o vaxtı binaların dikilişini biz fikir versək, qədimdəki insanlar daha gözəl ərazidə onlar ev dikirlərmiş. Onların evi qışda isti olurmuş, yayda sərin olurmuş. Niyə görə? Çünki düzgün dikirlərmiş ki, günəş haradan düşəcək, haradan batacaq. Günəşin doğuşu və batışını... Çox zəki. Və bütün bunları da müşahidə eləmək üçün gərək astrologiyanı heç biləsən də. Və vərlər çoxdur. Rasim Bey'e evlilik teklif eden hanım var. İnşallah az sonra. Yallah, hey. Rasim Bey, demek necə birisinden aile qurmaq istəyirsiniz? Necə bir insandan? Biraz çətinliyi çəkirəm. Demek adısa mən bilir də hansı ki oyunsa mən keçmişimi. Bayaq bir gözəl söz işlətdiniz. Mən indidən deyirəm, hansı ki mənim üçün ailə qurmaq istəyən xanımlara. Mən bu sizin verilişdən təşəkkür edirəm hər bir mənə qəbul etdiyinizə görə. Heç bir hədiyə istəmirəm. Hansı ki xanımlar bununla razılaşacaqlarsa, hədiyə bu verilişdə mənim üçün o xanım olacaq, hansı ki mən o xanımla ailə quracağım. Həm də bu verilişdən, hər birinizdən o xanım mənə əmanət olacaq. Çox sağ olun. Gözəl. Gözəl sözü. Ceyran xanım telefon xəttindədir. Alo. Bəli. Salam Ceyran xanım. Salam, sabahınız xeyir. Hə, sabahınız xeyir olsun. Buyurun, eşdirik sizi. Mən Rasim bəyə talibəm. Aha. Yəqin ki, özü də eşidir. Əlbəttə, özü eşidir, bəli. 40 yaşınız var? 40 deyil, 41-dir. Hə, nə olsun. Nə sənə sahibisiz? Müəlliməyəm. Ooo, nə gözəl. Çox gözəl, müəllimə, ziyalı. Ailəli olmuşsun? Mən ailəli olmuşam, mənim yoldaşım da müəllim idi, yəni alınmadı. Demək istəyirəm ki, həyat birləşdirib davam etmək üçün mütləq insan ziyalı, oxumuş olmamalıdır. Yəni, Rasim bunu özünə dərd eləməsin ki, keçmişi qaranlıqdır. Nə gözəl insandır. Çox təşəkkür edirik sizə. Əsl müəllimə danışıq. Bəli, əsl ziyalı danışıqdır. Halal olsun. Biz də əslində bu bir mesajdır cəmiyyətə. Yolundan qaydan. Bax, keçmiş narkotik aldatçıları, yolundan qaydan, ürəkdən, məsələn, bu işə yox deyən, sağalan bizim vətəndaşlar verilişimizin ən əziz insanlarıdır. Görürsünüz ki, bax, cəmiyyətdə biz necə münasibət göstəririk. Bu, çox gözəl haldır. Və siz bilin ki, siz gəlsəniz, qayıtsanız bir yolunuzdan, sizin üçün həm ailə dəstək olacaq, həm televiziyalar dəstək olacaq, hər kəs sizin yanınızda olacaq. Bunu siz biləsiniz. Necə ki, bunu Rasim bəy edir. Və biz sizi dəvət edirik, Ceyran xanım. Siz gəlin də, sabah gəlin inşallah.
Sabaha söz vermirəm. Ha. Ama gələrəm. Yaxşı. Çok memnun olardık sizden tanış olmamıza. Rasim Bey de çok sevindi. Ha Rasim? Buyurun özü sözü deyin hanıma. Dəvətsiz eləyin. Səsi çıxmadı. Yo, sevinim. Yazın sevindiğinden şoktadır. Buyurun. Ümumiyyətlə çox danışmağı xoşlamıram. Səsim çıxacağına rahat olma. Çok teşekkür ederim. Bu görüşün sesi sonra çıkacak yaxşı mənada. İnşallah, inşallah, inşallah. Çok teşekkür ederim, var olasınız. Ve diğer talimler, diğer elçilikler var. Biz Gülare Hanım'la Kadir Bey'in meselesine bağlı son kararı gelmemişik. Onu da biz kararlaştıraq. Adamlar da işini bilsin. Təkliflər var inşallah. Bu arada dostlar, bildirmek istəyirəm ki, verilişimizdə Gülnar Əhmədli, bilirsiniz, ali dərəcəli həkim, fizioterapevt, reumatoloq, Türkiyə Ankara Üniversitesi Tıbb Fakültəsi Fizioterapiya üzvü ixtisaslaşmış, Türkiyə Skalyoz Araşma Dərnəyinin üzvü və bizim çox peşəkar fizioterapevt Gülnar xanım. Var adamlar, Gülnar xanım bir aracı təlmək istəyirəm. Təşəkkürə gəliblər, nə gözəl. Buyurun gəlin. Salonda işləyirsən, nə? İşləmirəm, işləmişəm əvvəl. Hə, əvvəl işləmirsən, saç ustası. İndi bəniyə işləmirsən? Olur, ayaqlar ağrıyır, belim ağrıyır. Gündür, qəbul eləyək bu qızı. Bəli, əlbəttə. Qəbul eləyək. Təşəkkür. Kim bunu olacaq? Gülnar xanım, Gülnar Əhmədli. Buyurun. Hə, sonra da ərə verəcəm səni, narahat olma. Gəlin, zəhmət olmasa. Hoş geldiniz, sefa getirdiniz. Samirə xanım, Gözəl xanım, necəsiniz? Sağ olun, çok sağ olun. Bax, biz sizden şərt kəsdik. O xəstə olan kim idi? Mən. Ben özün idin sən? Bəli. Bəs qadın vardı ya. Anası zob xəstəsidir, ikin doktora gəlmişdi. Sonra bunlar gəldi. Anandı o xanım. Xeyr, xeyr. Nə, o başqa. Və anana mı? Aşağıda. Hə, o elə macəsi gedir onun, laf yaxşı. Sən demək, bizim Gülnar xanım qəbul elədi, biz səndən şək kəsdik. Çox sağ olsun. Mən, sən dedin ki, məni sağaldın, sonra da ərə verin mən. İndi biz sözümüzü üstündə durmuş, daha doğrusu Gülnar xanım görürsünüz. İndi necə özü hissəyiniz, hələ ondan başlayalım. Yaxşıyam, çox sağ olsun, Allah razı olsun, təşəkkür eləyirəm. Əvvəlki ağlarım gedir. Bəli, yaxşıyam, təşəkkür eləyirəm sizə də, Pərvanə xanıma, layihənin rəhbərinə, Köpəz Hospitalına. Orada işləyən Səbinə xanım var, 10 gün əziyyətimi çəkdi, təşəkkür edirəm ona da. Salamımı göndərəm. Arsan, günü təqdim elər doktora. Allah səni həmişə sağlam eləsin. İndi keçək ikinci məsələyə. Təşəkkür edirəm. Gəl otur. Çox sağ olun. Əyləş. Bu arada deyim ki, Gülnar xanım bizim... Əyləş. Demək, bizim dəyərli Gülnar xanıma müraciət eləyənlər, burusundan gəlsinlər, çox peşəkər həkimdir, hər o bizim verilişimiz olduğunu görürsünlər, bir dəfə var yenə təşəkkürə gələrlər. Yəni, insanlar görürsünüz, biz necə qəbul edirik, sonra hansı şəkildə gəlirlər bizim verilişimizə, sağlam şəkildə oynaya-oynaya, gülə-gülə, rahat. Bu çox gözəldir. Və mən belə hesab edirəm ki, fizioterapevt deyəndə ilk növbədə Gülnar Əhmədli yada düşməlidir. Niyə görə? Mən sizə deyim. Həkimin özünün peşəkar olmağı bu 50%-dir. Üstə gəldi, ona lazım olan, demək, tibbi orada lazım olan avadanlıqlar, bu çox önəmlidir. Kəpəz klinikası, demək, ən böyük sahəni, çox yüksək, ən son tibbi nailiyyətləri olan avadanlıqlarla birlikdə, bax, Gülnar xanımı həvalə ediblər, Gülnar xanım ona görə çox yüksək peşəkarlıq nümayiş etdirə bilir, bütün imkanlarını ortaya qoymağı bacarır. Ona görə, buyurun, gəlin Kəpəz klinikasına, Gülnar xanım Əhmədlinin yanına. Doktor, biz hansı xəstələrə qəbul edirik? Elə, Samirənin üzərindən danışaq. Deməli, Samirə xanımda əsas şikayətlər ayaq ağrısı idi. Bəzən də insanları çaşdıran elə bu olur ki, ayaq ağrısı ilə uzun-uzadı damar müalicələri və digər, yəni ayağa yönəlik müalicələr aparılır. Amma çox vaxtda bir tərəfli ayaq ağrısının səbəbi beldə olan problemlər olur və bu, belə deyim, bir növ ağrısız keçir, əlamətsiz keçir. Bunun araşdırılması mütləqdir. Yəni, bel protruziyası, bel yırtıqları, qabarma, osteoxondroz, radikulit, bu tipli ağrılar bel ilə yanaşı həmçinin ayaq ağrıları verə bilir. Bu tip xəstələrin müalicəsi, boyun protruziya yırtıqları, çiyin ağrıları, kürək ağrıları, yəni oynaq və əzələ sistemində olan
ağrılardan əziyyət çəkənlərin belə deyək, tam əməliyyatsız cihazlarla müalicəsi ən azı 10 gün müddətində xəstəxanaya gəlib gedərək müalicə aparılır. Burada müxtəlif tipli cihazlardan istifadə olunur. Yəni, bir müalicə deyil bu, müxtəlif kombinasiyalı müalicə tipidir. Tam ağrısız, bunu deyə bilərim, əsas məsələ. Ağrısız, kəsiksiz, ağrısız. Biz cəmatı sağaldırıq, maşallah. Günlər xanım, bir ayda gedəcəyik. Bəli, inşallah bu şənbə, yəni Qəbələdə ikinci nəfəs klinikasında pasiyentlərimizi qəbul edəcək. 8 apreldə həm müalicəsi ilə, həm də müayənəsi ilə məşğul olacaq. Bir də 23 apreldə isə Şirvanda Medius klinikasında pasiyentlərimizi qəbul edəcək. İnşallah. Yazın, doktor dövrəsini yazın, əldən bıraxmayın. Özü gələcək. 051-525-17-17 051-525-17-17 Amma belə gündən oturur kəpəs klinikasında doktorumuz, bilirsiniz. Allah sizi var eləsin, çox xoşdur ki siz bizim verilişimizdəsiniz. Və Günlər xanımın yanında əyləşib Orxan Rəhimli, İstanbul Şişli Efta xəstəxanasında işləyir, daha doğrusu çalışıb, Ok Meydan Eğitim Araşdırma xəstəxanasında yetişib, orada eğitim alıb doktorumuz. Doktor, sahəniz nədir sizin? Nevroloq. Nevroloqsunuz siz. Bütün nevrologiya, nevroloji xəstələri qəbul edirik orada, nevrologiyadan bağlı. Aha, demək, buyurun. Nevroloji xəstələrdən hansı biz pasiyentləri qəbul edirik? Mən əlamətlərini deyim xəstələrin bura düşməsi üçün. Baş ağrı şikayətləri, baş ağrı şikayətləri, ürək bulanma şikayətləri, təzik şikayətləri, daha sonra baş gicələnmə kimi şikayətləri ola bilər xəstələrdə. Əllərdə, ayaqlarda əsmələr, iynə batması hissi, qarışqa gəzməsi hissi. Daha sonra yerişin pozulması, əzələ gücünün zəifləməsi, insultlar, bu kimi problemləri, problemli xəstələrin biz hamısını qəbul edirik və müalicəsini həyata keçiririk. Çox gözəl. Və laboratoriyamız da var orada. Bəli, laboratoriyamız var, bütün müayinə üsullarımız var. Bütün texniki vasitələr orada. Elektromiografiya müayinəmiz də var, KT-miz var, yəni bütün müayinə üsullarımız var. KTV də var. Bəli, bəli. Çox gözəl. Yazın doktor nömrəsini 055-480-85-05-455-480-85-05. Siz gəlin zəhmət olmasa, xanım, bir xanım gördüm orada. Gəlin tez-tez. Biraz tez-tez gəlin zəhmət olmasa. Xoş gəlmişsiniz, mikrofon verin zəhmət olmasa. Aha. Buyurun, Suğra xanım, xoş gəldiniz, salam, necəsiniz? Ağrılarınız var, deyəsən. Salamlayıram, hamınızı salamlayıram. Ərim var? Yox, yoldaşım rəhmətə gedir. Allah rəhmət eləsin, niyə? Xərçəng xəstəliyi oldu. Çoxdan gedir? Yox, 2 il yoxdur, 1 il 8 ay olar belə. 8 ay. Uşaq var? Var, oğlum var, qızım var. Neçə yaşları var? Oğlum evlidir, yanımdadır, məni saxlayan el odur. Hə, səni saxlayan odur, hə. Qız da köçür. Qız da köçür, 2 qızım var, köçürtmüşəm. O nətər yerə düşür, yaxşıdır yerə? Pis deyil, yaxşıdır, amma mən insan olana sonra da insandır da, yaxşı yapır, birbirimizi başa düşürük. Bu hərdən onu görürsünüz də belə, nə olsun, insanlıq eləsən, görsən ki, qarşı tərəfdən nəsə cavab gəlmir, hələ də olur. Mən sizə çox minnətdaram bu verilişə. Niyə görə ki? Bax, o əyağımın ağırlarım, xanımın malicasında gələn xəstələri görürəm. Hə, onlara görə müraciət. Hə, şeydir, təşəkkür edildin sən. Gəlmişim Gülnar xanımın yanına. Onu da niyə baxırsınız? Onu? Gülnar xanımın yanına. Hə, görə bilmirəm ki. Sən alın, gözün də zəhər. Hə, gözümdə milvar suyu var, şəkərəm həm də. Neçə xəstəlik var sizdə? Məndə çox xəstəlik var. Böyrəyimi də biri yoxdur. Əməliyyət götürülür. Daha nə qaldı da? İndi mənim ən çox narahat edən o Gülnar xanımın malcası lazımdır. Ma ki... Bel ağrıyı? Ayağımdır, belimdir, qollarımdır, budumdur. Deyirəm ki, keçirmişsən, gəl, biraz tez gələydin. O, bilirsiniz, mən sizə bir söz deyim, Suğra xanım. O ki, vaxtı keçirə. O, həm gec sağalır, adam belə də, bir bak ki, 5 gün içində sağalsın, bir də bak ki, otururuq, daha bütün canımızı alandan sonra, qol da, ayaq da, hamısını keçəndən sonra gəlirik. Kəşk ki, biraz tez gələydin. Mən müraciət
etdim, o ağrılarım güclü olan vaxtı bura müraciət elədim. Günlər xanım elə bir ağrı xəstələri sağaldı ki, dedim, yox, mütləq gedəcəm onu yanına. Aydındır, qəbul edirik sizi. Hə, qəbul edirik. Allah sizə can sağlığı versin. Çox şadam ki, balaların xoşbəxtdir, oğlun da xoşbəxtdir, qızın da yaxşı yerdədir. Allah sənə can sağlığı versin, hər şey yaxşı olacaq. İnşallah, gəlib sənin ikimiz heyvan... Toylarda hansı rəqs oynuyorsan? Bilmiyorum. Sən Allah. Mənim... Yox, ben oynayaram, sən də çalarsan. İnşallah. Hə. Teşekkür eləyirəm. Çox sağ olun. Var olasınız. Can. Allah şəfa versin. Çox nurani qadındır. Adım belə insanlar müalicə eləməyə də şey olur, belə xoş olur da çoxuna. Çoxuna xoş olur. Hə. Bax belə Samirə, sən ki belə gözəl canın var. Belə ondan sonra belə qışı... Belə, təklik bilirsən, vallahi yaxşıdır. Sən ərdəç olmamısan? Yox, inşallah olar. Allah əlbəttə, edir. Əlbəttə. İndi deyir ki, deyir, Allah kərimdir, Allah kərimdir. Birinə deyirlər, deyirlər, əsəbləşdirir onu, deyir, Allah kərim deyir, qurban olun. Amma Allah deyir, quyu da hərdən eləyir də, deyir, o quyu da birdən dərin olur birdən, ha, o da var da. Hər şey Allahın üzərinə qoymaq olmur, İnsan gərək özü də deyir ki, ay Allah, mən bu işi görürəm, sən mənə kömək ol. Biriniz o şəkili, bir şey, lətifə var, deyir ki, bütün gün ay Allah sənə qurban olum. Mən maşın odum. Bəs niyə belə edirsən, ay Allah, niyə mən yaddan çıxarırsan? Axırda qurban oldu, lətifədir da. Deyir, heç olmazsa git bu bileti al da, bala, bu bileti al ki, o söz olmasın. Sən də deyirsən ki, inşallah, inşallah, Allah kərimdir. Amma heç bir fəaliyyət göstərmirsən. Yenə deyirsən, Allahın əlindədir, amma... Öz yerinizdə də olmalıdır çox şey. İstəməzsə ailən olsun, balaların olsun, olar. Evlatların olsun. Olar inşallah, olar. Haçan, neçə yaşın var? 35. Ha, 35 il oturub, oturub, artıq sən vaxtın gedir. Bax, əsl, hə, vaxtı deyil. Gedir, yoxsa gedib elgiz. Bu gedir də. Dəqiq biləkdə eyni yaşıdır. Gedir, gedir də, 35 yaş qadın üçün gecdir. Kişi üçün yaxşıdır, pis deyil. Amma qadın üçün, qadının ana olmaq məsələsi var axı. Qadın 30 yaşına qədər ginekoloq danışacaq. Ginekoloq, xahiş edirəm bizim verilişimizin dəyərli ginekoloqu. Siz bizə məlumat verin, bu qızlar ki, qadınlar ki, gec ailə qururaq. Sonra bunlar hansı fəsadlarla qarşılaşa bilərlər? Bunun pis tərəfi nədir, tibbi baxımdan? Xanım üçün dediyimiz follikul xanımın yumurtasıdır. Yumurta keyfiyyəti zəifləyir. Yəni, yumurta keyfiyyəti ona görədir ki, risk aşağıdır, hamilə qalmaq riski aşağı düşür, genetik xəstəliklərə meyil artır. Sonra uşaqlar, Down sindromlu uşaqlar, dünyaya gəlmə riski artır. Bir çox genetik xəstəliklər var ki, qadın yaşı bizim üçün önəmlidir və 35 yaş üzəri biz dosyaların üzərinə ana yaşı qeyd edirik. 35 yaş üzəri, yəni həm hamiləlik riski keçə bilir, yəni bəzi xanımlar deyəcək ki, mən 37 yaşında hamiləliyimi normal keçirmişəm, amma bu İkinci hamiləlik, üçüncü hamiləlik ola bilər. Mən özüm də 38 yaşında ikinci ana olmuşam, yəni evladım bir yaşındadır. Maşallah. Amma bu onun üçün deyil. Yəni bu ilk birinci hamiləliyini keçirən xanımlar üçündür. Yəni ki, getdikcə 35 yaş üzəri ailə quranda hamilə qalmada çətinlik ola bilər. Yumurta keyfiyyəti aşağı olub, sonra genetik xəstəliklərə meyil ola bilər. Ananın təzyiqi ola bilər. Təbii ki, hər kəsə şamil olunmur, amma risklər artır ana yaşı ilə. Bir də bildiyim qədər bu, yenə deyəm, Down sindromlu. Genetik xəstəliklər olur. Trizomi, qadınlar dünyaya gətirir. Trizomi sindromları daha çox trizomi 21 və Down sindromu deyirik. Ən çox risk onlarda olur yəni. Bax, belə bir şey, bax, belə bir təhlükəyə qarşı-qarşısan. Baxın, təzyiqi olandı deyir və 35 yaş üzəri bu oynaq təzyiqdir, doktor. Oynaq deyə aşağı yuxarı olur. Nefropatologumuz da var, mən söz demək düşməz, amma gənc yaşda təzyiq problemləri daha risklidir. İnsult sadaladığı xəstəlikləri risk daha çox olur. Bizim doktorumuz biləsiniz, Ülviyə xanım demək, İstanbul Üniversiteti Cərrahpaşa Tibb Fakültəsində uzmanlıq dərəcəsi almış, Memorial İstanbul Şişli Xəstəxanasında uzun müddət çalışmış bir həkimdir. İstanbul Üniversitetinin demək, Cərrahpaşa Tibb Fakültəsində oxumaq bir qəhrəmanlıqdır. Çünki bilirsiniz ki, ən məşhur universitetdir və universitet tərəfindən ginekoloq kimi xəstəxanada iş təklif almaq, bu daha da bir məsuliyyətdir, bir işdir. Və bunu hər tələbəyə etmirlər. Ülviyə xanım çox yüksək peşəkarlıq nümayiş etdirdiyinə görə, çox yaxşı həkim olduğuna görə, bax, uzun müddət onu Türkiyədə saxlanılıb, orada çalışıb
Və bilirsiniz ki, nə qədər insanlar, Azərbaycanlılar orada əməliyyat eləyib, ondan sonra onların həkimi olub. O cümlədən də bizim dəyərli Gülnarə xanım, aparıcı, təşəkkürə gəlmişdi bilirsiniz verilişə və digərləri. Hə, çox gözəl. İndi sən, Rasim bəy, zəhmət olmasa siz əyləşin. Əyləşin. Rasim bəy, əyləşin. Sabah xanım gələcək. Elgiz bəy, müraciət eləyən xəstələr sonsuzluqla daha qabarıq şəkildə məşğul olduğum üçün müraciət olunur xanımlar, məsələn, 2 ildə evlidir, 3 ildə evlidir. Hər zaman bunu ifadə edirlər. Mənim follikulumu yetişdirirlər, amma çatlamır. Yəni, hər səfərində qeyd edirəm, follikulun yetişməsi onun keyfiyyət anlamına gəlmir. Qandakı dəyərlər də bəlli səviyyə çatmalıdır ki, o follikul çatlasın. Ona görə bunun təhsilini burada yox, ölkə xaricində almışam, sonsuzluqla məşğulam. Əgər bütün kriteriyaları uyğunsa aşılama eləyirik, hamiləlik daha erken olur və yaxud digər daha çətin müalicələrdən. Ona görə xanımların çox problemi var, yəni çatlatma ilə follikulla bağlı çox müraciətlər olunur və gələnlər də məmnun qalırlar zamanla. Çox gözəl. İndi Samirə, ərə gedirsən yoxsa yox? Hə? Bu qədər söz danış, mikrofonla da. İnşallah olar nə vaxtsa. Nə vaxt olacaq bəs? Deyir, piyamar, gəl sən daşdın. Bu sirri bizə. Onların sözü olmasın. Bəs 35 yaşında sən daha nə fikir yaşırsan? Xəstə olan var evdə, kiməsə baxırsan? Yox. Ondan sonra belə deyim ki, bəlkə kiməsə söz vermirsən? Heç kimə söz vermirsən. Heç sevmirsən kimisə? Sevən olub səni? Bürcünü xəbər olun. Bəs niyə gitmirsən? Balıq bürcü. Balıq bürcüdür. Əcdaha ilə. Yaxşıdır. Qadın üçün yaxşı bürcdür, ailə üçün. Bəs bu qədər deyirsən, təklif olub sənə, niyə getməmsən? Onu da elan eləyək də. Niyə? Samirə ilə evlənmək istəyən bəylər buyursunlar, gəlsinlər. Sən öz başıma qoysan, sən daha 50 ildə getməmsən. Yaxşı, indi istəmirsən ailə qurmaq. Ümumiyyətlə, gələcəkdə necə bir bəylə ailə qurmaq istəyərdin? Necə bir bəy olsun? İşi olsun, evi olsun, əsas... İndi biz çatında hər şey. Cəhizim var, yığmışsan özü? İnşallah. Hələ yoxdur, olacaq. Tam yoxdur. Yoxdur? Tam yoxdur, deyək ki. Samirə xanım, nə işlə məşğulsun? Salon üzrə qurtarmışam, bitirmişəm gözəlik salonu. Sadəcə hələ ki işləmirəm, işləyirdim, işləmirəm. Yaxşı qızdır. Çox yaxşı qız, çox hoşuna gəldim. Niyə də yox? Allah bəxtin taleyin versin. Amin, amin. Təşəkkür edin. İstəyən olsun, gəlsin də. Çox yaxşı olsun, evi olsun, işi olsun bir də, əsas deyil, evi olsun, bir də işi olsun. Ağlı başında olan birisi olsun da, daha qızı incitməsin. Siz gəlin zəhmət olmasa, bu Rəhilə Bəndəliyevanın xalasıdır, bu qərdi. Ay Allah, salam, xoş gəlmişsiniz. Biraz tez-tez gəlin. Gəlin. Əyləşin. Demək... Hə, Mülayim xanım. Mülayim xanım dəfələrlə bizim verilişimizdə xeyriyyəçi kimi iştirak edib. Görürsən ki, pul göndərir. Bu az təminatlı ailələr üçün, xəstələr üçün pul göndərib həmişə. Belə çox ürəyi təmiz, ürəyi geniş bir qadındır. Neçə vaxtı bizdən əməkdaşlıq edir. Məsələn, görürsən, gəlib iki nəfər rayondan gəlib, zəng gəlir ki, onların qalmağı yeri yoxsa gəlsinlər, bizdə qalsınlar. Bax, belə, o dərəcədə yəni qapılarını da İnsanların üzünə açan bir xanımdır, Mülayim xanım. Xeyr xalqdır. Hə, indi... Çox gözəl xanımdır müğənnimiz. Müğənnimiz Rahilə Bəndəriyevə. Çox gözəl xanımdır. Çox gözəl xanımdır. Deyir ki, hər şey yaxşıdır, amma deyir, təhlik insanı üzür. İnsan deyir, tək qalanda görsən ki, beynə pis-pis fikirlər gəlir. Hə, mən sizə söz deyirəm. İnsan tək qalanda başlayır... Əsasən də xanımlar. Hə, pis-pis fikirlər, nə fikirlər? Məsələn, bir qara basmalar olur onlarda, onlar elə gəl ki, kimsə onları güdə bilər və yaxud da mən ölərəm, xüsusilə yaşı olan xanımlar, mənə heç kim gəl bilməyəcək. Bax, belə şeylər çox fikir yaşırlar. Ondan sonra düşürlər depresiyaya. Mülayim xanım da deyir ki, bəs mən də təkəm, ondan sonra yaxşı bir insan olsa, mən özü danışdım. Buyurun, mikrofonu götürün, zəhmət olunsa Mülayim xanım. Hə, mikrofonla danışın. Hamını salamlayıram.
Səs çıxır mı? Hə, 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 buyurun, buyurun. Hamını salamlayıram, ekspertləri də salamlayıram. Oturanları da salamlayıram, dinləyicilər də, televizyonda dinləyənlər də. Çünki mən hər gün qulaq asıram, Dağut Arıncamını. Hamıya salam olsun, hamıya Allahın xeyir duası olsun. Mən əsas gəlmişəm, deməli... Ülviyyə xanım. Ülviyyə xanım üçün. Hə. Ülviyyənin yanına getməmişim. Əvvəl mən 4 həkimin yanına getmişdim və hamısı da mənə operasiya yazmışdı. Aha, əməliyyat demişdi. Əməliyyat, hə. Amma əməliyyat yazmışdı ki, mütləq əməliyyat olmalısam. Aha. Sonra mən dəcək... Sonra gəldim bura, sizə gəldim də. Televizyondan qulaq açırdım həmişə sizə. Sonra Ülviyyənin yanına gəldim, Ülviyyə müalicə yazdı. Ülviyyənin müalicələrindən effekt gördüm. Effekt gördünüz? Effekt gördüm, bəli, effekt gördüm. Ülviyyənin yanına getməmişdən əvvəl mən soraqladım bunun haqqında. Bizim qonşumuz qohumu burada, bunun yanında işləyir. Hə, xəstə xanım. Dedi, çox yaxşı həkimdir. Əlbəttə, mən durum yalan danışaram camaata. Dedi, mən inanmamısın, götürmüşsünüz qonşudan soruşursunuz. Heç mən pis həkimi heç deyərəm, deyimə lazımdır. Həyatda ağzımı açmaram. Dedi, çox yaxşı həkimdir, sonra mən gəldim. Biz araşdırır, əlbəttə, Ülviyyə xanım çox güclü həkimdir. Ona görə biz onu qəbirləmişik, ondan sonra ona görə biz ona çox güvənirik. Ən ağır xəstələrdə biz ona həvan edirik. Ondan sonra getdim və effektin də həqiqətən... Görsünüz, dedik ki, həkimin yanında getdim, mənə dedilər ki, əməliyyat, əməliyyat. Amma Ülviyyə baxıb ki, sizə əməliyyat lazımdır. Malcə ilə problemi aradan qaldırıb. Yəni, bu nə deməkdir? Siz yazın zəhmət olmasa Ülviyyə xanım nömrəsini. 050-773-30-30 050-773-30-30 Baku Medical Plaza, xarici dillər universitetinin arxasında yerləşir. Və Mülayim xanım, bəs belə prodüsorlar dedilər ki, ailə məsələsi də var gündəmdə. Ailə var, ailəni. Qurmaq istəyirsiniz. Necə tapasan? Ailəni qurmaq üçün, ailəni tapmaq üçün hər gün gəlməlisən də bura. Yaxın tutun mikrofonu. Elə bir halva-halva deməklə ağız üstündə. Hər gün gəlməlisən bura. Gərək ailə qurmaq üçün də gərək. Avtobusla mən gələ bilmirəm, avtobusla. Taksi ilə gəlirəm. O da məsrəfdir deyirsiniz, xərci çox üçün. İndi qaydanda yenə də taksi ilə qaydacaq. Bu var da, bu məsələ var. Parmağım da üzr istəyirəm, parmağım da bu yaxınlarda. Deyir ki, önlü balıq istəyəm, axıq. Şqafın başından paltar götürəndə... Yıxıldınız. İndi siz tək qalırsınız, Mülayim xanım. Bəli, yanımda indi bir qız var, gördünə dünənlər. Hə, onu saxlayırsınız. Onlar qalır yanımda, o qalır yanımda. Kim qohumdur, yoxsa belə? Yoldaşımın qohumudur. Yoldaşım var mı ya? Yoldaşım rəhmətə getdi, yoldaşım rəhmətə gedəndən sonra... Rəhmətli yoldaşım deyirəm, mənə bildim ki, nə ayrılmışsa. Yox, yoldaşım rəhmətə gedəndən sonra stresə düşdüm. Ondan sonra belə xəstələndim, belə pis oldum, xəstələndim. Başqa cürə də xəstələndim, təkcə. Evladlar var? Hə, iki oğlum var. Aaa, mənə biləm, siz təksizsiniz, evladınızı. Yox, iki oğlum var, o qadın da... Yox, mən çox belə sonra... O qadına da hələ pul var. Narasılıq olar, mən bilmirdim, Allah haqqı alışsın, iki oğlunuz var. Yox, indi mən durum... Nasıl iki oğlu ona ailə qurmamadır? Yox, indi bir dəqiqədə. İndi xanım məsləhət eləməlidir, ondan sonra uşaqları gərək razılıq versin. Bundan da əlavə müəyyən məsələlər var, düzdür. Təkdir, ondan sonra tənhadır, başa düşürəm. Yox, mənə deyim, bacı, qardaş, kimsə heç kəsini müdaxil eləyə bilməz. Qarışacağı yox. Heç kəs müdaxil eləyə bilməz. Demək ki, mən dedim ki, bunu biz aydınlaşdıraq görək, ailə də razılmışsın, ailə qurmazsa. Siz dediniz ki, ehtiyac yoxdur. Hə? Bəli, mikrofonla danışın. Ailə qurmağınızda deyirsiniz ki, kimdənsə soruşaq, icazə almayaq biz. Yox, mən heç kəs mənə müdaxilə edə bilməz ki, niyə ailə qurmaq? Yəni, ailə qurmaq istəyirsiniz. Kim var ki, kim qursun? İki oğlumdur, hərəsi öz ailəsi ilə... Evindən məşğul. Öz evi ilə, öz ailəsi ilə məşğuldur, ikisi də. Onda biz, bu bacınız qızı, Rəhilə Bəndəliyeva sizin deyimizdir, xalasısınız. Bacım qızıdır. Doğmaca bacınız qızıdır, Azərbaycan Respublikasının əməkdar artistidir. Bəli, bəli. Salam, Rəhilə xanım.
Salam İlcizə. Necəsiniz? Xoş gəldiniz, səfa gətirdiniz. Çox sağ ol əzizim, var olasan canım. Hə, çoxdandır görüşmürük biz də. Deyirəm, bu yaxında aralığa salaq, oturaq bir stəkan çay içək, söhbət eləyək. İnşallah. Hələ gələrəm, görüşərik. Hə, ayrı Rəhlə xanım, sizdən bir söz soruşum. Bizim demək, bu Mülayim xanım bilirsiniz, siz də bilirsiniz ki, çox fəaldır. Bu bizim verilişimizdə çox böyük fəallıq göstərib də bu kəsim-küsüb insanlara, kəsim belə də əl tutmaq baxımından. Sonra neçə vətəndaşımızı evə aparıb, evində saxlayıbdır. Mən ona görə ona həmişə təşəkkürümü bildirirəm. Çox ürək açıq qadındır. İndi bir məsələ çıxıb ortaya. Aha. Ailə qurmaq istəyir. Sizin buna münasibətiniz necə olar? Valla nə deyim? Həyat onun, fikir onun, iki dənə də oğlu var. Əsas onlardır. Biz nə deyə bilərik ki? Siz danışırsınız ümumiyyətlə xalanızla? Hərdən danışıram. Hə, hərdən danışıram. Yani, çox yox, çox yox. Yəni, yalan danışa bilmərəm. Çox əlaqəmiz yox. Hə, aranız elə bir biraz sərindir. Aranız sərindir, Rəhlə xanım? Yox, niyə? O mənim babamın ən son beşik balasıdır. Hə. Özdə yani, oxşuyur sizi bir-birinizə. Anamın elə bir ki, beş bacı oğla, beşinci qız odur. Hə, ərköy qızdır da onda. Hə, bir odur, bir də Həci xanım xalam var, iki xalam var. Bir də dayım var, o da Rusiyadadır. Üç nəfər qalıblar. Hə, yəni belə deyirsiniz. Yəni, öz fikir özünündür da, özü bilər, öz həyatını yaşayır, nə deyək valla. Ha, öz həyatını yaşayır, görürsünüz ki, maşallah. Yəni, siz etiraz eləmirsiniz, o baxımdan deyirəm yəni. Həyat onundur, tənhalığı yəqin sevmir, tənha qala bilmir, insan var ki, qala bilmir. Yəni, həyat yoldaşı nə zaman rəhminə gedib, xalanızın əri? Deyirsən, ili çıxıb, çıxmayıb, deyirsən, ili. İli çıxmayıb, neçə vaxtdır ölüm? 7 aydır. Hə? 7 aydır. 7 aydır yoldaşı rəhminə gedib. Hə, amma bir məsələ var da, Rəhlə xanım. İndi bəzilər qınıyar xanımı ki, hə, ərin 40-ı ili çıxmamış ərə gedir. Hə, o var da, gəlir. İndi məsələ ondadır ki, bunlar ayrı yaşayıblar da. Onun qınamağına hamı qınayacaq ki, sonuçta ilin gözləsin. Mikrofonu, hə? Ayrı yaşamamışıq yaşamağımıza. Bir yerdə yaşamışıq. Axırda da yanımda idi elə. Gedir uşağı, oğlumun, oğlum bizdən biraz aşağı olur. Hə. Onu uşağını aparır, bax ki, məktəbə. Hə. Məktəbə aparanda bir də şoför gör ki, kişinin başı düşüb. Kişi rəhmədə gedir. Kişinin başı belə düşüb. Tez qaçır uşağın dalıncan ki, bu uşağın valideynin özü öldü. Rəhmədə gedir. Maşının içində ölür. Taksinin içində ölür. Yazıq, hə. Təzdən gəlinə xəbər verirlər, gəlin gəlir. Çünki uşağın nömrəsi gəlindədir. Ona görə gəlinə deyirlər. Yox, indi siz bu kişi ilə bir yerdə yaşınız, ayrılmamışdır. Yox, heç vaxt ayrılmamışdır. Zaksın mı deyə bu, yox, heç vaxt zaksın mı deyə, sumkamdadır, necə yəni. Ha, bak görsən ki, ona görsən deyil, qınayacaqlar ki, ilin rəhmətli bir kəfəni sarılsınlar. Valla, birinci qınaya deyəsən, mən olacağım, heç olsa ilini gözləyəm. Hə, olmaz, olmaz. Hə, eyb yoxdur. İndi görsən, deyil, tək qala bilmirəm də, Rəhlə, quzu kəsim, deyil ki, tək qala bilmirəm. Tək qala bilmirəm, oğlum öz arvadı ilə, uşağı ilə, üzr istəm, öz keyfini çəkir. Hə, bir dəqiq, üzr istəm deyəm, buyurun. Öz uşağı ilə gedir, danışır, gülür, oynayır, keyfini açır, ailəsi ilə, uşağı ilə. Nəvələ birini götür, yanında sapladı, ay qala. O, bizdə həmçinin, qohumlar həmçinin. Amma üç otaqlı evdə mən tək qalıram. Hiç otaklı evdi. Bir dakika üzü üstüne. Rəhlə xanım necə? Benim 16 nəvəsi var. 14-də 16 nəvəsi var. Biri yanında qalsın da. Olmaz. Yox, elə nəvəyə heç vermirlər. Çünki hər kəsən uşağı buyruqçu uşaqdır deyir mənə lazımdır da buyururam. Böyük nəvəm də oxuyur Gürcistanda. Hə, ona görə də evlənmək istəyirsiniz. Bəli, mən ailə qurmaq istəyirəm. Hə, bəs o, biz... Heç də deyə bilmək. Qızda konkret mən ailə qurmaq istəyirəm. Hörmətlə yanaşmalıyım. Sevdirə bilərdiniz. Burada hə, də məsələdə çox dərinə getmir. Ay Rəhlə. Aydın. Quzu kəsərəm sənə. Geçsin da, istəyir, qoy qursun ayı.
Və belə görürəm ki, yenə də xətrinizə dəyməsin ha. Bu mənə belə gəlir ki, görürəm nəvələrdən bir hay yoxdur da deyirsiniz sizə. Yox, yox. Gəlsinlər, qalsınlar sənin yanında. Uşağını etibar, oğlum verir, gəlin etibar eləmir. Ha, etibar eləmir. Gəlin etibar eləmir. Deyir, uşağım gedər xəstələnər, üstad. Hə, Ergiz bəy. Ha. Burada nəsə məmalı bir şey var. Nətər ola bilər ki, bu qədər nədən içində? Yox, heç bir məmalısı da yox. Olanda olur da. Aydın Rəhli xanım, təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Mətanət xanım da doğru deyir, bəli. Mən bir dənə açıqlama eləyim. İki dəqiqə, sizə danış, mən gəlirəm. Qınamaq dedim, yəni mən səhv başa düşməsin. Heç bir yaşı, məsəl üçün, 60 olan, 70 olan bəzi insanlar qəbul eləmədi. Yaş dövrü var ki, yəni mənim üçün normaldır ailə qurmaq. Mən qarşı çıxa bilmərəm. Amma heç olmasa o ailədən müqəddəs heç bir şey yoxdur və həyat yoldaşı bir neçə il yaşamışsınız da, ən azından bir 30 il bir yerdə yaşamışsınız. İlin çıxılandan sonra, indi mən təqribi deyirəm də, yəni ondan sonra ailə həyat qurmaq sizin şəxsi seçiminizdir. Axşam olur ha, axşam o gələndə elə bil mənim... Ya bəli, o... Ondan danışır, hə. Siz önünüzdə bir başıncı adam götürün, qulaq yoldaşı kimi, bir qadın götürün. Elə bir yenə ki, bütün... Cəzbi xanma da ailə qurmaq istəyir də. Buyurun, Zülfiyyə xanım. Nəzbi xanım deyir özünüzə, hərə bir variant deyir, adam ailə qurmaq istəyir. Adam ailə qurmaq istəyir. Yəni, qınasaq da, qınamasaq da... Kişinin də yeni çıxmayıb. Həm kişinin yeni çıxmayan 14 nəvədir. İki oğlunun qabağında ailə qurmaq istəyir. Milli mentalitetimiz var, bizim. Ayşi istəmir də, ailə qurmaq istəyir. Nə istəyirsə, ailə qurmaq istəyir. Bir dəqiqə, sizin dediyiniz ki, mən götürmüşəm də evə adam. Bir ay da görmüşəm, bir ay birini götürmüşəm. Sonra... Qulaq yollaşı bəl, hə. Görəm ki, o qədər şeylər görmüşəm ki, olmur da. Oğruqlar görürəm, nəyəsə görürəm, təmiz eləmir, evimi təmiz eləmir, təmiz təmizləmir, oğruq eləyir. Gələn bəy, necə gətirim, ondansa... Əmin ola biləcəksiniz ki, o, yəni ki, çox... Ona görə həvalə eləyir bizə də. Yenə də də. Çünki bu, məsələ var, qayğı istəyir. Neçə yaşınız var sizin bilən? Qayğı istəyir. Qayğıdan biraz məhrum qalıb sanki, yəni onun əslində oğulları bəlkə verir, o da bir tərəfdən də acı kimidir, yəni. Bəli, o qayğı istəyir. Yəni oğullarını sizə qayğı göstərməyir. Oğulun qayğısını neynirəm, o birisinin qayğısını neynirəm. Mənə ailə lazımdır, ailənin qayğısını istəyirəm, başqa istəyirəm. Xanım, oğullarınızdan, gəlinizdən... Deyin, oğlum, bura nə adiyyəti var? Oğlum, onun ailəsi var da. Deyir ki, qayğılar var, neçə uşaq var? Yoldaşım bu saatdə yanılmaz. Heç nə ehtiyacı yoxdur, sadəcə bir qadın kimi qayğıya ehtiyacı var. Bu nə vazı işləyir? Bəli, razıqlıq istəyir. Sevgi işləyir, nə vazı işləyir. Kim anadamır olsun, yoldaşım deyilər ki, yoldaşın rəhmətə gedib, Allah... Siz sevmişsiniz ümumiyyətlə yoldaşınızı, mehriban yaşamışsınız. Bəli, 75 il bir yerdə yaşamışıq. 45 il kim yaşayır? 75 yaşında da rəhmətə gedib. Bəli, ən birinci qabaydə odur ki, ilə çıxmalıdır. Mülayim xanım, siz neçə yaşınız var? Mikrofonla danışın, bizə əfvər verin. Buyurun. Xanıma toy eləməyəcək, elə ki, bütün aləm bilə. Sakit kimdənsə münasibət bursun, başqa şey. Yazıqdır da, o da tək qalın, qorxur, görsən ki, mənim valla ürəyim ağrıyır, çox pis oldum. Özür dilerim, çok yüreği temiz kadındır, ben size deyim. O kadar saftı, saftı. Açık sözlüdür, açık sözlüdür sadece. Buyurun Kadir Bey. Mende hiç bir tane yalan yoktu. Mən dünyasında mən doğruyalar, mən yalan danışmaram. Dünyasında mən yalan danışmaram. Heç nəyə yalan danışmaram. Çünki yalan danışan şeytana xidmət eləyir artıq. Ondan nə desən çıxar. Mən yalan danışmaram. Buradan anladığım kadarıyla annemizin karakteri çok güzel. İnanılmaz güzel. Çok fedakar bir anne. Ve her insanın ikinci baharını, ikinci hayatını yaşama hakkı vardır. Neler çektiğini bilmiyoruz, neler yaşadığını bilmiyoruz. Ben bu güzel annemin her zaman yanındayım. Ve onu bu kararından dolayı destekliyorum. Ve huzurlarınızda böyle güzel bir annenin elini öpmek istiyorum. Ha, can. Allah şükür. <şeyler. gülüyor> Ben de çok güzel verdim. Günler sizi bekliyor. İnşallah. İnşallah. Çok sağ ol Kadir. Güzel günler bekliyor. Kadir'in anası da hastadır. O da bilir ki mesela biraz sıhhatinde problem olmakta. Halası da senin halan da hasta değil mi? Onun hastalığına. Evet. Göğüs kanseri. Halan kanser.
Şu an teşhis konulu tedavi görüyor. Ve annem? Annemde beyninde ur var. Beyninde şiş var. Ur. Ur ne? Ur nedir? Şiş. İzmir'de 9 Eylül Üniversitesi'nde tedavi görüyor. Allah şafa versin. Sağ olun, teşekkür ederim. Şafa versin. Ben yoldaşım Asfa'da kurtarmıştım. Ali tahsilliydi. Böyle, Ali tahsilliydi. Mikrofon verin ona. Bu ne oldu? Bir ehval rüyası yakışıydı birdenbire. Ne oldu size? Ay? Gülnare Hanım. Gülnare Hanım. Ne baş verdi? Niye böyle oldu? Ne oldu? Ne hadise baş verdi? Kim ne dedi size? Siz dediniz Necmi Hanım. Danıştıkça dedi ne ola? Böyle öz derdini danıştıkça ağladı da. Neylesin? Yüreği doludu da. Hayattan sınmış kadındı da. Neylesin? Ağlıyor da. Ağlamakla yüreğim boşaldı da. Neylesin? İnşallah yaxşı olacak. Onlar da inşallah. İndi məsələsini biz indi müzakirə edəcəyik. Ağlama. Ha. İnşallah yaxşı olacak. Mülayim xanım. Arif bəy istəyir sizə evlilik təklif eləsin. Biz aydınlaşdırdıq. Yəni siz bunu deyirsiniz ki, yəni ailədən icazə alıb gəlmisiniz. Ailə üzvlərinizin heç biri etirazı yoxdur. Bunu biz artıq elan edək. Çox belə müasir düşüncəli ailədir. O da deyib ki, bəs mən tək qala bilmirəm. Vəziyyət belədir. Deyiblər ki, problem yoxdur yani. Ona görə də Arif bəy buyur. Mikrofonla danışın. Mən yox. Yəni ki burada belə bir bəyəfəndi var. Elə olsun ki yoldaşıma biraz bənzər olsun, biraz. Dedi də Müzəffər bəy dedi. Yoldaşına bənzər olsun. Bəli. Arif heç suyu da çəkmir yoldaşıma. Yaxşı. Uşaqlarım da biz desin ki mama tapdığım buydu. Uşaqlar deyirsən qarışdı. Uşaqlar da desin ki daha tap. Arif bəy pis kişidir, Bakılı balası. Özünü demirəm pisdir, yaxşıdır, nədir? Ancaq biraz bənzəri yoxdur onun. Yaxşı, orada Müzəffər bəy var. Onun bənzəri var. Yaxşı Arif. Var bənzəri. Biraz Müzəffər müəllim oxşayır. Uyğun gəlir. Mən 68-ci ildən idi yoldaşım. Mənim yaşıma uyğun olsun da. Bu mənim elə bil ki bu deməyəcəm. Xanım, gözəl xanım. Bu xanım elə bil mənim xalamın da 70 yaşı var. Hə, aydın. Başa düşdü. Allah köməyə olsun. Əylək. Çağırdı prosto gəldim. O da özün gəldin demədi ki, mən düşür. Gör, atdım bizim boynumuza. Fikir ver. Arif, özün demədi. Arif, düz danış. Sevgi yoxdur. Hə, ay soldu. Demək ki, məni çağırdı. Siz və sevgi. Mənim üstümə niyə atırsan, başına dönərəm sən. Özün gəldin, mənə dedin ki, ay mətəvəl xəlum, ay rəcəbə xəlum. O başqa məsələ də, Arif. Mənim üstümə atma, başına dönərəm sənin. Özün dedin ki, mən istəyərəm. Mən də etiraz eləmədim, dedim buyur, xanım görək nə deyəcək. Yəni ki, belə. Müzəffər bəy, gəl zəhmət olmasa. Deyir, rəhmətli yoldaşım oxşuyur. Elə oxşarı varsa lap yaxşı da, yaşları da düşür. Mikrofon var orada. Yaşları da uyğun gəlir, lap yaxşı. Bəli, demək bu arada bizim çox dəyərli Mətanət xanım, bizim verilişimizdədir bilirsiniz, Mətanət xanım çox peşəkar həkimlərimizdən biridir. Və Mətanət xanım mücadilə edir hepatitlərlə. Bir ailə gəlmişdi bizim verilişimizə. Allahım, o ailə, o qadının danışıqları, mənə dedikləri, heç çoxsunu siz bilmirsiniz. Demək, görüntü gətirsin ekrana. Neçə ildə evlisiniz? 42-43 olar. 44 ildə. 4 dənə idi. İkisi talasmiyadan rəhmətə getdi. Oh. 6 yaşında. Siz qohumsunuz? Hə, bir boğlu da qızı. Bir-birinizi sevdiniz, yoxsa elə qohum? Yox. Hə, yox, sevməyib. Sevməmişik. Hepatit sesiz siz? Kişi. Hə, sev onu. Söz demək istəyirəm qulağınıza. Arda, elə qulağıma deyirsən, hə, de görürüm. Yaxşı, yaxşı, ağlama canım. Yaxşı, yaxşı, sən mənim canım. Yaxşı, yaxşı, yaxşı. Mətanət xanım qəbul edirdi. Əlbəttə ki, qəbul edir. Gəlsin bir baxaq. Hepatit C tamamən sağalan xəstəlik. Gəl. Salam əleyküm, xoş gəldiniz, səfa gətirdiniz, salam, xoş gəldiniz, səfa gətirdiniz. Hə, ay Sevim xanım, keçən dəfə yaman ağladınız. Çox belə bizim də ürəyimiz bir şey oldu, belə də gedilərlər, çox üzv, bir daha pis oldum mən, çox pis oldum həqiqətən. Elə bir kökəlmişsiniz, biraz. Verilişdən sonra, hə? Yox, kişi ki, müalicə olunur.
Şiki yaxşı olur maşallah. Sən də elə bil ki. Yo, məndə şişdir. Məndə xəstəliklə bağlıdır. Hansı xəstəlikdir? Bədənim şişir də öz üzündən. Qışışlarım. Şişmişdir, kökəlmiş. Şişəndə də ayağı şişir. Komple şəkildə kökəlmişsiniz. Doktora gedmişdim. Sistem yad elə vurdururam. Deyir, şişdir sənin bədə qolların, qıçın. Bu. Üzündə. Sifətim də hər şişmişdir. Sistem yad vurdurdum, biraz keçdi, getdi. Ha, Allah şəfa versin. Necədir kişi? Kişi necədir? Müalicəsi gedir. Müşəlləm. Demək gələndə hepatitin ən ağır formasından bizə müraciət elədilər. Doktor, vəziyyət necədir? Demək, Qurbanəli bəy müalicəsi hal-hazırda davam edir. Mən məlumat verim ki, bizə müraciət eləmişdi. Təsadüfən aşkarlanmışdı ki, hepatit C var. Hepatit C, bəzilər bunu C deyir, eyni şeydir. Müayinələrini apardıq. Hepatit C-si 600 min üzərində idi. Ekranda da görünür. 600 yəni, min, bəli. Əvvəl, yəni 24 fevral müayinə elədik. 10 gün sonra cavabımız çıxdı. Müalicəyə biz mart ayında başlamışıq. Martın bəli. Əvvəli. Və qaraciyərində zədələnmə var idi. Baxmayaraq ki, qaraciyərində zədələnmə var, amma şikayət yoxdur. Yəni, baxın, hepatit C var, artıq qaraciyəri kifayət qədər zədəlib, amma pasiyentin ona bağlı bir şikayəti yoxdur. Sadəcə təsadüfən bilir ki, hepatit C var. Və müalicəmizin haradasa 3 həftədən çox müddəti gedib və kontrola çağırdıq. Biz həmişə deyirik ki, artıq 2 həftədə biz müəyyən nəticələrimiz olur, hələ özləri bilmir. Yəni, nəticələri mən dünənləri aldım işdə və nəticələrimiz artıq 3-cü həftənin tamamında. Yəni, mən hər zaman deyirəm, mənim müalicəmi edən xəstə dediyimi edirsə, ikinci həftədən hər şey gözəl olur. 600 mini hepatit C-si yoxdur. Tamamən sıfırdır. Maşallah, maşallah. Yəni, şükür, şükür, şükür. Qara ciyərin vəziyyəti, maşallah. Yəni, şükür, bu qədər nə yaxşı, nə yaxşı artıq. Çox şanslıdır, yəni, cidden çox şanslıdır. Ay Sevim xanım. Hə, şükür. Şükür. Yazını dərk götürmüş ki, kişi əldən gedir. Amma bəli. Görsən ki, yaxşı gəldiniz bizim verilişimizə. Ha, çox istəyirsən, hə, onu mikrofonla danış. Sevinir. Yəni, gör nətər çox istəyir, heç öz canına bu qədər şey. Müalicənin ikinci həftəsindən oğludur bu arada. Bir qızı dayı oğlu belə də. Doğmacı dayın oğludur. Çox pozitiv ailədirlər, çox, yəni çox, çox bir-birini çox, çox. Sevən. Yəni kişi deyir ki, yoldaşım, xanım deyir ki, yox, Qurban bəy əsas o müalicə olsun, yaxşı olsun. Bildirmək istəyərdim ki, müalicəyə başlayandan sonra artıq hepatit C sıfırlanır, yəni heç bir yoluxdurma riski yoxdur, amma müalicəmiz sonra da bəli, davam etməlidir. Səhv düşüncə var ki, bəli, bu müalicəni saxlaya bilərik, yox. Yəni, Qurbanəli bəylə müalicəmiz 3 ay idi, yəni 3 ay qərar vermişik. 3 ayın sonunda da ki, müalicəmizi edəcəyik. Əlbəttə, müalicənin sonunda da biz bir də görüşəcəyik, bir də sizə deyəcəyik yəni, nəticələri. Yəni, mən bir də nüansa toxunmaq istəyərdim. Baxın, cəmiyyətdə bu dəqiqə hepatit B də C də hədsiz çoxdur, çox təəssüf doğuran məqamdır. Və bu, cavan yaşlarla yoluxmalar hədsiz, hədsiz, yəni düşündüyümüzdən də çoxdur. Amma necə Azərbaycanda bilir insan ki, onda ya hepatit C var, ya B var? Üç haldan birində. Ya bu insan əməliyyat olunur təsadüfən, ya ki, məsələn, qan verir və yaxud işə düzələndə, o da bütün qurumlarda deyil. Bəzi qurumlar işə düzələrkən qan analizi istəyir, əksəriyyəti istəmir, xüsusən viruslara bağlı. Bu vacibdir. Bəli. Amma ona baxmayaraq, yəni mən o qədər çoxdur ki, B, C-dən də çoxdur. Baxmayaraq ki, B-dən tam qorunmaq mümkündür. Amma heç kim gedib bir dəfə gəlib demir ki, qanı yoxlayaq. Yenə də çox təşəkkür edirəm ki, bu sizin efir var və biz buradan maarifləndirici bir çıxış edirik ki, hər bir kəs ildə bir dəfə yoxlanmalıdır virus hepatitlərinə qarşı. Xüsusi risk qrupu olanlar ümumiyyətlə ildə iki dəfə yoxlanmalıdır. Çünki bu virus... Elan eləyək də. Təmiz, sağlam həyat bəxş eləmək üçün insanlara elan eləyirik. Bizim çox dəyərli həkim, Mətanət xanım, bütün günü sizin qulluğunuzdadır. Heç bir orada xərcinə xərc gedir, səmə Allah. Cüzü, cüzü, cüzü bir şey. Gəlin, bir canınızı yoxladın, bir qanınızı yoxladın. Həm özünüzü qormuş olun, həm balalarınızı qormuş olun. Bunun üstə tez düşəndə, bu tez sağlam xəstəlikdir. Yox, gecikdirəndə... İnsanı canı boğaza yığan bir xəstəlikdir, mən sizə deyim. Gəlin yoxlayın da, bax, indi həkim sabahda, baxla, veriliş tutan kimi. Zəng edin bu nömrəyə, 055 581 3481, 055 581 3481. Gəlin, Funda Hospitalda yerləşir, biz orada qəbul edirik. Sizin efirdən gələnləri bizim endirimlərimiz davam edir. Endirimlərimiz də var. Elgizdə izlə deyənləri biz endirim edirik. Həkimimiz çox peşəkardır, həkimimiz çox yüksək peşəkarlıqdır, maaş etdirən həkimdir. Özü də yaxşı insandır, əlləri də qızıldır, işini də çox gözəl bilir. Ölkənin ən məşhur, ən tanınmış, ən peşəkar
hepatolog həkimlərindən biridir Mətanət xanım. Ona görə gəlin, müraciət edin. Bak, görürsünüz kişinin biz ən ağır vəziyyətdə. Qadının gözünün yaşı sel kimi idi əvvəl gələn, yadınıza gəlir. İndi maşallah. Möhkəm yapışır kişidən. Həm hepatit C, həm hepatit B. Tamamen, nəzarətə götürülə bilir. Demək, müalicə amma davam olmalı. Mütləq. Biz üçüncü ayın tamamında bir də görüşəcəyik. Mütləq şəkildə. Mütləq, onu mən sizə məlumat verəcəyim. Can sağlığı. Rayona gedəcəyik. Bəli, inşallah biz 16 aprildə olacaq Tovuzda. Medical Center Tovuz xəstəxanasında səhərdən axşama qədər bütün pasiyentləri qəbul edəcəyik. Həm müayinələri, həm müalicələri həmin gün sonuncu pasiyentə qədər təyin olunacaq. Öncədən mütləq yazılmaq lazımdır. Və 30 aprildə yenidən olacaq Göran Body Midlife Hospitalda və ilk dəfə, ya inanın biz bu efirdə olandan bugünkü günə qədər bizə Zaqatala, Qax, Balakən zonasına müraciət edənlər çoxdur və hətta deyirlər ki, doktor, biz hər dəfə izləyirik, bəlkə siz bir dəfə Zaqatala dediniz. Yəni, axır ki, yəni biz bu qərara gəldik, sağlıq olsun, ilk dəfə mayın 7-si olacaq Zaqatalada, Lab Style Hospitalda, o regiondan olan Qax, Şəki, Balakən, hər kəs indidən yazıla bilər. İnşallah, yazılın, doktorumuz gəlsin, buyur. Sonra sən də gələrsən. İnşallah. Təşəkkür edin. Var olasınız. Nömrəyi yazdılar könül doktorun nömrəsini. Aydındır. Funda Tibb Mərkəzindən çalışır doktorumuz. İndi bax belədir vəziyyət. Demək ki, deyirsiniz ki, Müzəffər bəyi oxşatdınız keçmiş həyat yoldaşınıza. Mikrofonla danışın. Bəli, oxşuyur. Çox istəyirdiniz onu. Oxşuyur. Yoldaşımı. Yoldaşımı başqa cürə. O məni. Üçün nişanlı qalmış. Yaxın tutun mikrofonu. Üçü nişanlı qalmışı. O, üç aydı nişanlanmışdıq, sonra getdi Moskvaya oxumağa. Elə oldu ki, onun orada oxumağına görə bizim evlənməyimiz qaldı. Gözlədiniz siz? Gözlədim ki, o oxusun, qutarsın sonra. O da gündüz orada oxuyurdu, gecə işləyirdi. Eyni zamanda anası yox idi onun. Anası yox idi. Evdən də kasıbçılıq idi. Hər ay o mənə oradan pasırka göndərdi, nətər istəyəməyəsin. Sonra da elə oldu ki, qaynatam gəldi ki, gəl qoşul oğluma, gəl də, bir toy olmasın. Mən də dedim ki, üç il nişanlı qalmışam, lazım gəlsə üç ildə nişanlı qalaram. Amma qoşul qaçmaq. Amma İmran qutarar, özü toy eləyər. Sonra gəldi mənə öftü əlimdən belə. Kim? Kişi. Qaynatam. Mən bilmirdim ki, sən belə mənim oğlumun belə yolunu, namusuna, qeyrətimi saxlamışsan, qorumsan, saxlamışsan, mən bu il sizə toy edəcəm. Elə də elə də elə bir il evlənməyimizə, qutarmağına bir il qalmışıq, evləndik. Onu qutarmağına bir il. Mən belə başa düşdüm ki, sevirdin onu. Bu, sevirdi nədən? Mən burada işləyirdim, mən çıxdım, getdim qafana. Mənə qafandan həm. Buradan, Bakıdan vurdu gəldi, o burada sexnaçənlik işləyirdi. Sexnaçənlik işləyirdi, mən qafana vurub getdim də, gördüm ki, bu mənə işləyir. Mən də atam dünyasında uzağa vermirdi, demişdi, 5 qız idik, 5-i də kəndə getmişdik. Mən bilirdim ki, o mən uzağa verən deyil. Mən başımı götdüm, qaçdım, getdim qafana. Getdim bir arda, 6 ay sonra gördüm, gəldi, itilə-itilə gəldi, çıxdı. Çıxmasını, belə o deyirlər. Bir də gördüm, gəldi, çıxdı oraya. Gəlib orada məni tapmışdı, kənddə məni tapdı. Düz kənd. Birinin də varsa gözləmirsə, gözləyə bilmirəm. Çünki kim ki dindirir, baba indicə dindirdə, zağlayıram. Dura bilmirəm, dəli kimlə. Dəli kimlə. Ondan sadəcə, onu qıraqda gəlir, amma tapacaq, tapmayacaq, bu biraz çəkinməsidir. Heç gözlə tapa bilmirəm. O sevgini heç tapa bilmirəm. Barışa bilmir, yəni. Burada biraz psixoloji məqamlar var. Tək qala bilmir. Bəli. Orada olanda elə ev aldı, bir otaqlı ev aldı. Əslində belə onda ailə daha yaxında olmalı. Sonra bir il qalmış, evləndik biz. O bir gün oğlumla 45 ildə bir yerdə olduq. 75 yaşında da rəhmətə getdik. Allah rəhmət eləsin. Bir nəfər Əvvar adında bir vətəndaş var, deyir ki, mən onu xoşbəxt eləmək istəyirəm.
Aha. Bəlkə yoldaşıma oxşayır. Bax, kişi görüntülü qoşulur. Salam Ənvər dayı. Oxşuyor. Salam Ənvər dayı. Ənvər dayı. Ha, belə əfəndi adamdım, belə görünüşcə. Ha. Nəsənə sahibisiz siz? Kifayətdir, kişini gördük, səsini işlə bilərik. İstəyirsiniz belə telefonla danışaq. Özü qayğı istəyir, indi ona da qayğı nətə göstərsin. Kimə? Xanım özü qayğı istəyir, amma onun özünə qayğı lazım. Siz nə bildiniz ki, onun qayğı lazım? Gəncinə qərar verin. Maşallah, oturub kişi pəhləvan kimi oturub. Telefon da əlində. Necə? Eşidirsiniz, Ənvər dayı. Eşidirəm, hə, Ənvər dayı, neçə yaşınız var? 68. Hə, eyni yaşdasınız da, lap yaxşı, hə. Çox gözəl. Yoldaşınız rəhmətə gedib, yoxsa ayrılmışsınız? Yox, ayrılmışam, boşanmışam. Hə, boşanmışsınız. Niyə görə Mülayim xanımla evlənmək istəyirsiniz? Mən də təkəm, mən də tək yaşayıram, mən də darıxıram, tək yaşayıram. Öz evimi işləyim, hər bir şəraitim də var. Qubanın yaxın kəndidir, Amsar kənddir. Qubadan 5 km idi, asfalt, bütün yollarımız asfaltdır. Hə, Qubadan yaşayırıq, kişi Qubadan zəng eləyir. Hə, çox gözəl. Nə deyirsiniz Mülayim xanım? Mikrofon. Yox, yox. Aydındır, təşəkkür edirik. Qubadan nə işim qalb evin tikisənə. Nə deyirsiniz? Nə xoşu gəldi. Ənvər dayı, sonra inşallah danışarıq, inşallah danışarıq. Hə. Gəlin bizim verilişimizə, inşallah. Necə? Müzəffər əmin, buyurun. Tanıyırsan Ənvər kişini. Aydındır. Müzəffər dayı, buyur. Mülayim xanım deyir, mənim keçmiş. Yox, bilirsin, nədir? Mən ümumiyyətlə özümə görə yox. Xanıma görə deyim ki, çox sərqəli sahmanlı, çox mədəni xanımdır. Amma mən hörmətsiz eləyərim, mən başqa xanımın ünvanına gəlmişim. Mən onu tatlayıb gedim. Demək, mənə məlumat verdilər ki, sizin evlənmək istədiyiniz xanım, məsələn, Nahidə xanım ola bilər orucuna. Ola bilər, nə də o istəyirsiniz. O cəmiyyət içində formalaşmış insan, tanımış bir insan. Nəysə, fikrimiz üstə düşsə, ola bilər, bəli. Tanınmış bir xanımla ailə qurmaq istəyirsiniz də, belə başa düşürsünüz. Yəni, mən onun adı çətin məhəlidir. Yox, deyir, cəmiyyətdə tanınan insandır. Formalaşmış. Hə, fikirləriniz üstəsində. Əlbəttə ki, fikirlər, ziyalı adamdır bunun, başa düşməyən var ki. Əgər olsa, olmasın belə. Hə? O bizim evin yanında yaşayır. Bizim evin yanında olur deyincə. Ümumiyyətlə də yəmirəm. Demirəm, yəmirəm olsun. Onun ünvanına gəlmişəm, onu taftalıb getməyə olur. Hər tərəfi tanıyırsan. Necə adamdır? Mən nə yaxşısınız bilirsiniz də yaxşı, nə tərəfi. Biz onu çox yaxşı adam kimi tanıyırıq. Mən də deyirəm, yaxşı adam. İndi sizdə qısqançılıq zəminində artıq baş qaldırdı. Da burada qısqançlıq olmasın, nə olsun ki? Yox, biz valla Nahidəni yaxşı adam kimi tanıyırıq. 20 ildir tanıyıram mən Nahidəni. 22-yəm özdə. Nahidə kimi gözəl, qızıl insan. Hələ bir dənə pis hərəkət görməmişəm. Hələ üstə qədər 2 ildə biz iş yoldaşı olmuşuq. Mən görməmişəm, Allaha and olsun. Hə? İndi nəsə bilirsənsə, sən de bizə. Nə bilirəm, derəm yaxşı adamdan. Hə, olsun. Nahidə xanımını diqqətə çatdırarım. Müzəffər bəy. Ağa bəy telefon xəttindədir. Nəsə? Eskirəm. Salam, ağa bəy. 65 yaşı var. Sizdən də 10 yaş balaca. Böyük salamlar Fatmazdan. Hə, salam, salam ağa bəy. Necəsiniz? Sağ ol, canım. Sağ ol. Siz harada yaşayırsınız? Xaçmazda. Hə, Mülayim xanımla evlənmək istəyirsiniz. Ha, xoşuma gəldi xanım. Çox xoşuma gəldi. Mikrofonda necə? Deməyini də bir dəfə dedin, deməyini başa dönüm, xahiş edirəm. Nə üçün? Yox, kişi zəng gəlib evlənmək istəyir də sizə. Xaçmazdan sizə zəng bilirəm də. O bu kişi deyil, bu başqasıdır. Bu da başqasıdır. Hə, bu elə bilir. Çox çıxacaq, maşallah. Bilirsiniz, sizin ürəyinizin açıq olmağı. Evinizin olmağı. Evinizin qəşəng yerdə evinizin olmağı bəzi bəyləri cəlb eləyəcək. Tökülüşəcəklər bura, narahat olma. Amma biz seçəcəyik. Seçəcəyik, təbii ki, hər adama yox. Hər adama yox.
biz elə bir bəyəfəndiyiz, məsəl üçün Müzəffər kimi alicənab bir insan olsa... O heç vaxt qarşıdığı çıxartmırdı. Kim? Yoldaşım. Hara gedirdi qarşıdığına, salətini, özünə baxan. Hara gedirdi mədəni. Kimlə yaxınlaşırdı mədəni. Ay, Bilayim xan, bəs mən eşitdim ki, axır ilə küsülü olmuşsunuz siz bir neçə ay. Necə? Küsülü olmuşsunuz bir neçə ay. Ay, şey yox, məni istəndir, dedim ki, çıx getirdiklə nemət ilə biraz qaldı. Bir-iki gün qaldı, çıxadı, gəldi. O məndən ayrı qala bilərdi. Dünyasında o məndən ayrı qala bilməzdi. Sən Allah. Bəs nə danışdın? O üçün nişanlı qalasın, sonra da bu geçsin, ayrı qalsın məndən. O dünyasında ola bilməzdi. Əmər başlı böyük bildi. Eşk məhəbbət yaşamışsınız ki? Yoo, nə danışsa. O Bakıdan düz qafana tam olmasını siz gözləyə bilmirsiniz. O üçün nişanı qalmağın buna dəxili yox deyə. Söhbət onun birilinin tamam olmasından gedir. Onu siz gözləməlisiniz. Yaşınıza uyğun olaraq, ona olan sevgisinə, ona olan hörmətinə uyğun olaraq. Bir ilə kimi ya, mən öləcəyəm. Onu Allah verir, onu biz deyə bilmərik. Allah eləməsin. O boş qalacaq, belə qalacaq. O qorxur ki, ömrü vəfa eləməyə. Başa düşürsünüz. Yaşlı adam daha, ay Nəcibə xanım. O ondan qorxur. O ömrü vəfa eləməyə. Bu pəlləkanı belə mən nə qədər çıxdım. Çöldə qız var mənlə gəlib. Ha. Mən tək gələ bilmərəm dünyasını. Taksiyle gələm ondan. Ha. Sonra da çöldə qız məni gözləyir. Mən dünyasında belə gələ bilmirəm. Mən ürəyim heç zorla nəfəs alıram. Mən bilməm nə tər olacağım. Heç sabah necə olacaq? Şey nə qədər ömrü qalıb heç olmasa deyir yanımda. Nə qədər ömrü qalıb deyənə. Bax, ha. Tutaq ki... Mən çox özür istəyirəm. Yəni bu belə situasiyada olan qadına, yəni ailəsi bu dönəmdə daha çox dəstək çıxmalıdır. Daha çox bütün uşaqlar, nəvələr bir dəqiqə də onu boş buraxmamalıdırlar. Bıraxma, o periodu keçirənə qədər. Yəni nə qədər özü itələsə də onları, onlar bu itələdikcə onlar daha yaxın olmalıdır. Gülarə xanım, sən nə çıxırsan? Yəni, məsələ ilə bağlı. Bir dəqiqə özür istəyirəm. Valla biraz fərqli sualdır bu. Ha. Bir ana kimi başa düşürəm. Tək qalmamaq nədir, onu da bilirəm. Bu bir travmadır. Hı-hı. Mənim əgər nəvələrim olsaydı, mənim gəlinim olsaydı, mənim ağıllı evladım olsaydı, mən bu addım atmazdım. Eşk bu olsun. Bir gerçək. Bəli.